Hələ də zəhz satmıyor? Yox. Hara getmiş olar, bu? Axşam da qoymadın zəng eləyən. Bəlkə birisi gildədir. Yox, ulduzgilə nəyə gitsin ki? Lap gedib, telefonu niyə söndürsün? Ha, bir kəlmə sözdür də, qoy soruşumla. Nə var ki burada? Çağırır? Hə. Ulduz, qaldan qalım. Sabahın xeyir, nə tərsən? Hara, bizə gəlirsin qız. Fəxri ilə sən, hə? Bay, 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 Ələsgər gəlib. Ələsgər, hə? Harada? Çatmısınız? Qapa çıxdı ki? Bir qadan alım, yaxşı, gəlin, gəlin, xoş gəlirsiniz başına dönüm. Xoş gəlib, sapa gətirirsiniz. Gəlin, gəlin, gəlin. Abdeyir Ələsgər gəlib, buradadırlar, həyətdədirlər. Yuxu kimi serialı davam edəcək. Ümid mağazalarında payız endirimləri başladı. Şivak elektrikli su qızdırıcı 233 manat deyil, 199 manata. Neovod su qızdırıcı 110 manat deyil, cəmi 89 manata. Ümid, xeyirli alışverişlər. Telefon 890. Leys-dən bol hədiyəli loteriya. Hədiyəli Leys qutularını almaqla müxtəlif dəyərli hədiyələr və Nissan Kicks 2023 avtomobilini qazana bilərsən. Ara supermarketlərdə endirimlər zəng çalır. 82%-li 1 kiloqramlıq Pega kərə yağı cəmi 12 manat 99 qəpiyə. Siz harda, Araz orada. Saçınızda görünən kəpək və quruluğun səbəbi görmədiyiniz dəri xəsarətləridir. Yeni Head & Shoulders Derma X-Pro vitamin E və aktiv aloe tərkibi ilə baş dərisindəki bariyeri bərpa edir və nəmi içərdə saxlayır. Kəpəksiz, qidalanmış və sakitləşmiş baş dərisi üçün Head & Shoulders Derma X-Pro quru baş dərinizə yenidən həyat verin. Xüsusi günlər üçün bizim nə etdiyimizin fərqi yoxdur. Gündüz və ya gecə. Bezlərimiz üçün isə fərqi var. Always Platinum'un gecə və gündüz bezlərini sınayın. Gündüz bezləri aktiv olduğunuz zamanlarda, gecə bezləri isə genişliyi ilə yuxunuzda sizə kömək edəcək. Gündüz və yaxud da gecə. Biz bunu bacarırıq. Always Platinum. Qaydaları yenidən yaz. Always 5 ilə 10 saata qədər müdafiə. Daha yaxşı yuxu, daha yaxşı sən. Deyəsən istirahətdən gəlsiniz. Amma hər istirahət çəkilib paltarla bitir. Gəlin, Ariel-i sınayaq. Çünki Ariel bir yumada paltarlara heyranəcı ləkə təmizləməsi bəxş edir. Özü də soyuq suda. Həm də paltarı yuyan maşınızın elektrik xərclərini 60%-ə dək qənaət edəcəksiniz. Keyfiyyət hər zaman sərfəridir. Həyatını sevinclə doldur. Kapi Palpinin doğum meyvəli dadı ilə istənilən ana təravət qat. Həyat dolu. Avropa stomatoloqları tərəfindən ən çox istifadə olunan bir nömrəli diş fırçasından Oral-B diş məcunu. Aktiv bərpa etmə texnologiyası ilə 2 həftədə diş əti problemlərini azaltmağa və diş minasını bərpa etməyə kömək edir. Stomatoloqların 98%-i Oral-B tövsiyə edir. Azərbaycanda artıq 10 minlərlə insan Oral-B elektrik diş fırçasına üstünlük verir. Oral-B-nin yuvarlaq başlığı dişləri tam əhatə edərək, sadə fırçalarla müqayisədə 100%-ədək daha çox diş əlif aparır. Bəs sən Oral-B istifadə edirsən? Fırça başlığın köhnəlib, indi dəyişdir. Red Bull qanadlandırır. Zamanlı maraqlı və əyləncəli keçirmək istəyənlərin nəzərinə. ATV Plus kabel televiziyasına qoşulmaqla siz istənilən zövqə və yaş həddinə uyğun 125 seçilmiş xarici telekanalı izləyə bilərsiniz. Rəqəmsal yayımlanan əyləncə, idman, futbol, xəbər, uşaq və film kanallarını seyr etməkdən həzz alacaqsınız. Bakı və Abşeronun istənilən nöqtəsindən bizə zəng edin və 24 saat ərzində şəbəkəyə qoşulun. Ətraflı məlumat əldə etmək üçün 996 qısa nömrəsinə zəng edin. ATV Plus, zamanın nəbzi.
mango ve ananas tadlı kara çay. Ela dadların karışığını sına. Fuse Tea, nice de lezzetli harmoniyadır. Süpermarketiniz Bazar Store'da günün məhsulu. Sabah bütün Bazar Store'larda. 1 kilogramlık Yeni Zelandiya kere yağı 16 manat 90 qəpik değil, sadece 12 manat 99 qəpik. Hem Bazar Store, hem de Bazar Store.az'da. Bu hisseler ve tıxaclar lap adamın beynin əridir. Üstelik bu siqnal sesi. Bəsdi, dəl olma. Hərarət anında, Sprite yanında. Çox məşğulam, çərəz vaxtı deyil. Hə, aldığım kimi qalıb. Eh, xırçıltı var, ləzzət yox. Elə bil ağzımın dadı itib. Amma artıq yox. Hər şeydən yorulanda Fanta ilə oyuna başla. Əyləncə naminə xırçıldan. Narahatlığa əsas yoxdur. Sildicə silinən yeni Fab 5 ulduz boyaları faydasını alanlar bilər. Kadın serialı Tezlikle ATV'de. Bunlar adi daş değil, əsrlərin yaddaşıdır. Bu daşlar sensen, mənəm, bizik. Azərbaycandır. Tarixi irsimiz, milli kimliyimiz, ruhumuzdur. Əcdadlarımızın əmanətinə sahib çıxaq, saygı duyaq. Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti həqiqi hərbi xidmətə qəbul elan edir. Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətində həqiqi hərbi xidmət keçmək arzusunda olan vətəndaşlar xidmətə qəbul olunmaq üçün sənədlərini təqdim edə bilərlər. Namizədlər aşağıdakı tələblərə cavab verməlidirlər. Müddətli həqiqi hərbi xidmət keçmiş olmalı. 30 yaşı keçməməli. Fiziki cəhətdən sağlam olmalıdırlar. Müraciət etmək istəyən kişi namizədlərin Dövlət Sərhəd Xidmətinin aparatına və ya yaxınlıqda yerləşən hərbi hissələrin kadr bölmələrinə yaxınlaşması xahiş olunur. Ünvan Bakı şəhəri, Zərif Əliyeva küçəsi 30, əlaqə nömrəsi 012 493 6247. Azərbaycan dərhal lazımı addımlar ataraq düşməni layiqincə cəzalandırmışdır. Cəmi bir gün ərzində Azərbaycan öz suverenliyini bərpa etmişdir. Və bugün xunta, qansoran zəlilər artıq tamamilə ifşa olundu və təslim olundu. Düzdür, öz xoşu ilə bunu etməyin. Dəmir yumruq hesabına
bunu etmeye mecbur olur. Uğurumuzu hezmedebilmeyenler hiç vakit unutmasınlar ki demir yumruk yerindedir. Karabağ Azerbaycan'dır. Biz düşmanın belini kırdık. Biz kaçıran Sarkisyan ordusunu mehvelemiş. Paşinyan'ın da kimdi, benim de onun hakkında danışmak istemiyorum. Ne lazımsa demişim. Kaçıran Sarkisyan, siz diz çöktünüz bizim kabağımızda. Siz buranı, bak bugünə saldınız. Siz bu məscidi dağıttınız. Və ikinci Qarabağ müharibəsi dövründə qaçdılar, gizləndilər. Vurularını da belə soxa bilmədilər döyüş bölgəsində. Və haradadır sizin qəhrəmanlığınız? Dedim ki, çıxardın dəmir dümürləri. Onun qiyməti yoxdur. Yalançı qəhrəmandılar bunlar. Bax, mən burada durmuşam. Dağıtdığınız məscidin önündə, dağıtdığınız Ağdam şəhərində. Gəlmişəm bura, öz ordumla, qalib kimi gəlmişəm. Sizsə öz miskin həyatınızın sona qədər məğlub edilmiş qorxaq damğası ilə yaşayacaqsınız. Nə gizlənirsiniz orada? Sıçan kimi. Kaçeren Sarkisyan, sizə deyirəm mən. Hərbi cinayətkarlar, Xocalı qatilləri sizi məhv eləmiş. Azərbaycan əskəri, Azərbaycan zabiti sizi məhv edir. Əcəb deyil. Biz qələbəmizi dəmir yumruq hesabına qazandıq. Düşməni qova qova. Və indi durmuşuq öz torpağımızda. Eşq olsun Azərbaycan xalqına. Eşq olsun Azərbaycan əskərinə, Azərbaycan zabitinə. Qarabağ Azərbaycandır. Azərbaycan əskəri, Azərbaycan zabiti ölümə gedirdi. Bax, bu dafiyə xətlərini yarmaq üçün. Düşmən sədlərini darmadağın edən tankçıların şərəfli döyüş yolu. Düşmənin ön xəttin 10-15 dəqiqə çəkmədi yardıq tankları. Sanki bütün hərbi qulluqlar gözündə qan var. 7-8 tank birdən, hərəsi bir istiqamətdən görsənir düşmənin gözünə. Düşmən çaşqın vəziyyətdə. Bizim tank bölmələri tərəfindən bu tank vurulur. Düşmən biz üçün adiləşmişdir. Heç nə yox. Tankçılarımız daima döyüşə hazır vəziyyətdədir. Dəmir atılı qəhrəmanlar. 27 sentyabr ATV-də. Yuxu kimi serialı davam edir. Abdeyir Əli əsker gəlib, buradadırlar, həyətdədirlər. Sabahınız xeyir olsun. Siz Allah, bunun geyiminə baxın. Xayırlı tan, ey kımbat tutruskanlar. Mən sizlərdi Kazakistandan Kuşaktav Selim Aytamın. Şınar, kalay kalpak onun adıma, jarasa mı? Ne diyorsun sen? Papağı soruşuram da ne, yaraşır. El abi. Siz necəsiz, Sərnəz xanım? Sağ ol, Ayəl əsker, həmişə evində işində, xoş gəlmişsən. Maşallah olsun Çınar, gözümə yaxşı dəyirsən. Gəl, Ayəl əsker, buyur. Çox sağ ol. Ayəl. Jüldüz, gəl. Əsker nə dedi? Sərnəz xanım, bizim komandirin adı da tərcüm olunur da. Bildim, ey, onu bir də deyişdim. Jüldüz. Jüldüz. Ədə, təzə mövzunuz var. Adımı dəyişin, məxsəriyə qoyun gülüm. Sən canın, zarafat deyilir, dana, bəs dana səndə. Salam, xoş gəlmişsiniz. Ooo, sələm, olsun idin qüli. Yenə başladı da. Thank you.
Fəxri müəllim. Fəxri müəllim. Ay Fəxri müəllim. Sabahınız xeyir Fəxri müəllim. Saat necədir? Axşam tapşırmışdınız ki, Çinar müəllim gələnə kimi mən sizi durğuzum. Bir tün çay gətirim. Telefonum alın. Buradadır, buyurun. Aç onu. Mənim telefonuma gəlir. Bəli, Sərvinaz xanım sizə bir neçə dəfə zəng vurub. Ana, bağışda axşam gec idi deyə sana xəbər verə bilmədim. Məliyyəmdən gec ayrıldıq. Apardım evlərinə düşürdüm. Ona görə rayondakı evdə qaldım. Gidin bir çay gətirim. Məriyyəm xanıma zəng eləyirdiniz. Bağlıydı yoxsa cavab vermədi? Qapatdı. Fəxri müəllim, axşam elədiyimiz söhbət yadınızdadır. Niyə soruşdunuz? İçkiliydiniz dünən. Əsəbi adama içki bilirəm ki, tez tutur. Siz də içkiləri qatmışdınız bir-birinə. Ona görə soruşdum. Yalanmadım. Yadınızda etsə lap yaxşı. Məncə Məriyyəmə zəng eləməsəz yaxşıdır. Yenə də özünüz bilərsiniz, amma mənə elə gəlir ki, mənası yoxdur. Bu cür hadisəni yaşamış qız çətin ki, tezliklə güzəşdə geçsin. Mən güzəşdə getmək üçün zəng eləmirəmiş. Dünən o söhbət elə gözlənilməz oldu ki, cavab verə bilmədim. Gərək bir də danışım. Ətraflı söhbət eləyim. O sizin telefonunuzu açmayacaq. Açmayacaq, idarəyə gedəcəm. Fəxri müəllim. Eşidirəm. Həddimi aşmaq olmasın, bir məsləhət verim. Məncə sizin iki yolunuz var. Ya Məriyyəmdən imtina eləməlisiniz. O da görürəm ki, mümkünsüzdür. Səhv eləmirəm. Bəs ikinci addım? İkinci də mən dediyim yoldur. İkincən axırınca addımdır. Bir də yığarım. Buyur. Oo, Məriyyəm xanım, xoş gəldin. Buyur, eləş. Salam, Arif müəllim. Salam, qızım. Üzünüz gülür. Deyəsən, hər şey yaxşıdır. Yax, yaxşı deyil. Əladır. Ayıldı? Ayıldı. Keç, əyləş, qızım. Narahat olma. Əyləş deyim.
Akşam hemkarlarımı zeng ederim, geldiler. Dedim ki zarar çekene sizin emekbaşınız Meryem Hanım tapu getirmişti. Valideynler de haber tuttular, geldiler. Bəs nə vaxt ayıldı? Mülkücüylə. Nə dedi? Aylanda birinci özüm soruşdum. Təklikdə. Dayandı, biraz fikirləşdi. Sonra nə ağıl elədisə, dedi məni tanımadığım bir oğlan burada. Niyə elə desin ki, heç nə yadına gəlməyir? Yox, qızım. Yaxşı xatırlayır. Dedim axı, əvvəl duruxdu, sonra nə fikirləşdisə elə dedi. Başa düşdüm ki, elədiyi qələti qanır. Sadəcə olaraq onu bir qızın vurduğunu boynuna almağa utanır. Görəndə ki, vəziyyət yaxşıdır. Polislə bir yerdə valideynlərini də buraxdım yanına. Polis soruşanda da eyni cavabı verdi. Sonra valideynlər səni görmək istəyirdi. Təşəkkür eləmək üçün. Onda oğlana dedim ki, səni tapıb xəstəxanaya çatdıran xanım polis işçisidir. Yaxşı, bəs mənim polis olduğumu biləndə nə dedi? Biraz pörtdü. Üzə vurmadı. Adı nədir Arif müəllim? Adı Səməddir. Görə bilərəm o Səmədi. İndi məsləhət görmürəm. Vəziyyətə baxıb mən sənə deyərəm. Ya bugün axşam, olmasa sabah gələrsən görüşdürərəm. Salam, Məryəm xanımı görə bilərəm? Kapitan Kərim bəli şöbədə yoxdur. Gəlib arası gedib, yoxsa ümumiyyətlə gəlməyib? Xeyr, bugün işə gəlməyib. Oldu, sağ ol. Sərgünas xanım. Arif həkim, salam. Salam. Bir iki dəqiqə vaxtın var. Əlbəttə, nə olub? Ay qız, keç içəriyi. Sənə bir kino danışım. Buyur. Keç otur, iyi. Qapı ağzında danışılar söhbət deyil. Eşidən olar. Xeyr olsun. Nə olub axı? Xeyrdir, narahat olma. Amma xahiş edirəm, bax bu barədə nə Məryəmə, nə oğluna, heç nə demə. Arxayın o. Bilirsən niyə? Qıza dönə-dönə tapşırmışam ki, heç kimə heç nə demə. Arif, arxayın ola, heç kimə heç nə demərəm, yüreğim üzüldü. Dünən işdən biraz geç çıxdım. Gecə idi. Birinci mərtəbənin foyesində Məryəmi gördüm. Həyəcanlıydı. Yaxınlaşıb soruşdum ki, nə olub? Dedi, bəs təcili yardım şöbəsinə yaralı gətirmişəm. Dedim, nə yaralı? Dedi, küçədə biri sataşdı, mənə dalaşdıq. Dalaşdıq deyəndə dalaşmıyırlar, Oğlan nə deyibsə, gəlinin elə vurub ki, bədba xuşunu itirib. Məryəm vurub? Bəli, Məryəm vurub. Polis ki, polis də necə vurmuşdusa, 3 saatdan sonra ayıldı. Nə oldu? Gözün qorxdu? Məryəm tək gəlmişdi. Hə. Başa düşmədi. Nəyə, Sərgünaz? Məryəmə kim söz atıb, harada atıb ki, o tək olub. Fəxri ilə Məryəm dünən bütün günü bir yerdə olublar. Yaralını bura təcili yardım maşınına gətirmişdilər.
köməkli maşını da gətiriblərmiş. Vəziyyət indi neçədir? Dəqiq bilirsən, Fəxri ilə bir yerdə olur. Həy! Gecə Məryəmi evlərinə Fəxri aparıb. Sən yanılmıyorsan kız. Mən necə inandır deyə. Nəyə? Sən demə kinonu o danışıb mənə. Nə kinoyu Arif, nə danışsa? Sərməz, indi boşa düşdüm. Nəyi? İndi çatdım hələ. Deməli, hadisə başı verəndə Fəxri ilə bir yerdə imiş. Oğlana da Fəxri vurub. Məryəm Fəxrini sığortalamaq üçün deyib, mən vurmuşam. Mən də özümü ağıllı bilmişəm. Qıza dönə-dönə tapşırmışam ki, Fəxriyə heç nə demə. Deməli, gecə Fəxri dalaşıb. Həy, arxayın ola bilərsən. Onu Fəxri vurub. Soruşanda da dedi ki, məni bir oğlan vurdu. Mən də elə bilirəm ki, utandığı üçün elə deyib. Vəziyyəti nətərdir? Vəziyyəti yaxşıdır. Şikayətçidir? Yox. Hə, ana. Haradasan, Fəxri? Nə olub ki? Maşın sürürsən? Hə. Yanında kim var? Heç kim təkən. Fəxri, axşam başınıza elə iş gəlib. Bizə niyə demirsən, bala? Nə iş? Dalaşmağını deyirəm də. Nə dalaşmaq? Özünü bilməməzliyə vurma. Kim dalaşır? Lənət şeytana. Ay, bala, məni danışdırmaq xoşuna gəlir. Bilirəm, hər şeyi bilirəm. Nəyi bilirsən axı? Estağfurullah. Elə bil, ayrı-ayrı şeylərdən danışırıq. Fəxri, sən dünən Məryəmlə bir yerdə olmamısan? Gecə də aparıb evlərinə düşürməmsən? Hə. Və sən necə onu evlərinə aparmısan ki, Məryəm xəstəxanaya yaralı gətirir, sənə xəbəri yoxdur. Məryəm nə yaralı gətirib, hansı xəstəxanaya gətirib? Sən indi haradasın? Yolda. Dur, gəl bura. Sən işdəsən? Hə. Yaxşı. Buyurun. Salam, Sərvinaz xanım. Salam. Sağ ol. Gəlmək olar? Gəl, Fərdə, gəl. Keç, Fərdə. Necəsən, Fərdə? Nə var, nə yox? Sağ olun, Sərvinaz xanım. Mən sözünün sahibiyəm, Fərdə. Bax, söz verdim, imkan düşən kimi sözümə əməl elədim. İndi düşürsən birinci mərtəbəyə. İnsan resursları şöbəsinə yaxınlaşırsan, deyirsən, Sərvinaz xanım deyən adamı, sənədləri təqdim elə, özləri hamısını eləyəcəklər. Çox sağ olun, Sərvinaz xanım. Cəmal Xeyrova, o nəyə gəlir? Səhər siz zəng eləyəndə bildi. Dedi, mən də gedirəm. Bura çatanda da, həyətdə də danışdıq. Sərnəz xanım, onlar özü gəlsin desin. Gəlsin də. Sağ olun. Mübarəkdir, xeyirli olsun. Maşallah, gözəl otağınız var. Hı? Sözüm dedi, sən bura boş yerə gəlməzsin. Sarınaz xanım, sizə qurban olum, sizi deyib gəlmişəm. Siz bilirsiniz ki, Cövdət düz yolun yolcusudur. Əməli düz olan adamı bıçaqlayarlar heç. Bax, məni niyə bıçaqlamırlar? Sözümü bilirsiniz nəyə gətirirəm. Siz elə bir qoyunu qurda tapşırırsınız.
Gələndə yol üstü kafedən gəldim. Kafe başsızdı Sərvinəz xanım. O cövdət nə vaxtda dirilə, sağala, işə qayda, onu bir Allah bilir. Nə olar Sərvinəz xanım, məni qaytarın da öz işimə. Vicdanıma and olsun məndə kin yoxdur. Nə var bu zəhrimar dilimdə də? Biraz acıdır da Sərvinəz xanım. Nə olar, məllimə deyin də məni qaytarsın işimə. Bax, keçi saat neçəydi yadımda da ölü. Fəxri müəllim zəng eləyən kimi bir nəfəs özümü çatdırmışam bura. Qan vermişəm. Mən Cövdətə qan verməmişəm, ha. Mən qanımı Fəxri müəllimin bir sözünə vermişəm. Sərvinəz xanım, kəçik. Biz bir-birimizin ətini yiyib sümüyünü çölə tullaya bilməliyik. Nə olar, müəllimi yola gətirin də mən işimə qayıtarsın. İndiyə nə hirsi sormuş olar, bəlkə razılaşdı. Deyərəm, Cəmal, deyərəm. Başqa nəsə də demək istəyirsən? Yo, yo. Elə bir biraz keyfiniz yoxdur. Yo. Mənim keyfimə nə olub ki? Keyfim də əladır, əhvalım da. Lap yaxşı, Sərvinəz xanım, lap yaxşı. Onda mən sizdən cavab gözləyim də. Mən axşam Çinarla danışaram, sər cavabını fərdi edəyərəm. Gedə bilərsən. Çox sağ olun, Sərvinəz xan. Vay, Fəxri müəllim, salam mələkü, salam mələkü. Mələkim. Yuxu kimi serialı davam edəcək. Ümid mağazalarında payız endirimləri başladı. Neohod bişirmə paneli indi 129 manat deyil, 107 manat. Çılçıraqlar 109 manata deyil, cəmi 69 manat. Ümid, xeyirli alışverişlər, telefon 890. Bu hissələr və tıxaclar lap adamın beyninə əridir. Üstəlik bu siqnal səsi. Bəsdi, dəl olma. Hərarət anında, Sprite yanında. Bilirdiniz ki, insanların 90% dayanıqlı həyat tərzi yaşamaq istəyir, amma sadəcə 11% bunu davamlı olaraq edir. Niyə? Çünki çətindir. Artıq PNG ilə asandır. Ariel Pots istifadə etmək vaxtıdır. Ariel ilə paltalları soyuq suda yuyaraq heyrətamiz təmizliyə əldə edirəm. Daha çox diş hərfini aradan qaldırır və plastika qənaət edir. Jilet ilə inanılmaz və rahat tərəş. Üstəlik tullantıları 80% azaltmaq. Sizin üçün yaxşı hazırlanan məhsullar artıq qənaət etmək üçün hazırlanıb. Həyatını sevinclə doldur. Kapi Palpinin doğum meyvəli dadı ilə istənilən ana təravət qat. Kapi. Həyat dolu. Zamanlı maraqlı və əyləncəli keçirmək istəyənlərin nəzərinə. ATV Plus kabel televiziyasına qoşulmaqla siz istənilən zövqə və yaş həddinə uyğun 125 seçilmiş xarici telekanalı izləyə bilərsiniz. Rəqəmsal yayımlanan əyləncə, idman, futbol, xəbər, uşaq və film kanallarını seyr etməkdən həzz alacaqsınız. Bakı və Abşeronun istənilən nöqtəsindən bizə zəng edin və 24 saat ərzində şəbəkəyə qoşulun. Ətraflı məlumat əldə etmək üçün 996 qısa nömrəsinə zəng edin. ATV Plus, zamanın nəbzi. İndi isə nahar vaxtı. Amma unutmayın, hər gün əlimizdə çoxlu mikrob olur. Gəlin super qəhrəman olub, onlardan qurtular. Əlimizə sevgi çıxıq, bol köpüklə yaxşı sabunlayaq və mikrobları yox edək. Misiya tamamlandı. Sevgi maya sabunu. Mikroblara qarşı 110 yuma.
mango ve ananas tadlı kara çay. Ela dadların karışığını sına. Fuse Tea necə də ləzzətli harmoniyadır. Sənin burada evin var axı. Yeni ev alırsan, buradakı evi alanda qiyməti 100 min idi. İndi olub 150 min. Gəldim ilkin ödəniş eləyim, birini də alım. Onsuz da qiyməti qalxır da. Siz də Jasmin Park Sumqayıtdan ev alın. Bina qalxdıqca sərvətiniz artsın. Çox məşğulam. Çərəz vaxtı deyil. Hə, aldığım kimi qalıb. Xırçıltı var, ləzzət yox. Elə bil ağzımın dadı itib. Amma artıq yox. Hər şeydən yorulanda Fanta ilə oyuna başla. Əyləncə naminə xırçıldat. Narahatlığa əsas yoxdur. Sildikcə silinən yeni Fab 5 ulduz boyaları faydasını alanlar bilər. Bunlar adi daş deyil. Əsrlərin yaddaşıdır. Bu daşlar sənsən. Mənəm, bizik, Azərbaycandır. Tarixi irsimiz, milli kimliyimiz, ruhumuzdur. Əcdadlarımızın əmanətinə sahib çıxaq, saygı duyaq. Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti həqiqi hərbi xidmətə qəbul elan edir. Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətində həqiqi hərbi xidmət keçmək arzusunda olan vətəndaşlar xidmətə qəbul olunmaq üçün sənədlərini təqdim edə bilərlər. Namizədlər aşağıdakı tələblərə cavab verməlidirlər. Müddətli həqiqi hərbi xidmət keçmiş olmalı. 30 yaşı keçməməli. Fiziki cəhətdən sağlam olmalıdırlar. Müraciət etmək istəyən kişi namizədlərin Dövlət Sərhəd Xidmətinin aparatına və ya yaxınlıqda yerləşən hərbi hissələrin kadr bölmələrinə yaxınlaşması xahiş olunur. Ünvan Bakı şəhəri, Zərif Əliyeva küçəsi 30, əlaqə nömrəsi 012 493 6247. Biz haqlı narahatlığımızı ifadə edərək dəfələrlə Ermənistan rəhbərliyinə, onların xaricdəki havadarlarına və digər tərəflərə dəfələrlə müraciət edərək deyirdik ki, Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisində qalması qanunsuzdur və buna son qoyulmalıdır. Dünyanın o başında oturub bizə qarşı əsassız ittihamlar irəli sürənlər əl çəksinlər bizdən. Nə qədər uzaq dursalar bizim bölgəmizdən, o qədər də bölgə rahat nəfəs alacaq. Əks təqdirdə sona qədər gedəcək və düşmən bizim gücümüzü də, qətiyyətimizi də yaxşı bilir. Azərbaycan əskəri, Azərbaycan zabiti ölümə gedirdi. Bax, bu müdafiə xətlərini yarmaq üçün. Düşmən sədlərini darmadağın edən tankçıların şərəfli döyüş yolu. Düşmənin ön xəttin 10-15 dəqiqə çəkmədi yardıq tankları. Sanki bütün hərbi qulluqlar gözündə qan var. 7-8 tank birdən, hərəsi bir istiqamətdən görsənir düşmənin gözünə. Düşmən çaşqın vəziyyətdə. Bizim tank bölmələri tərəfindən bu tank vurulur. Düşmən bizim üçün adiləşmişdir. Heç nəyi? Tankçılarımız daima
döyüşe hazır vəziyyətdədir. Dəmir atılı qəhrəmanlar 27 sentyabr ATV-də. Yuxu kimi serialı davam edir. Vay, Fəxri müəllim, salam mələkü, salam mələk. Mələkü. Düzəldi? Hə, vəssalam, Cəmal. Sabahdan işə çıxıram. Sən olaqdan söz düşəndə ağzına gələni danışırsan. Amma görürsən, yaxşı adamdır. Söz vermişdi, elədi də. Kardeş, tükür də tərpənmədi. Selebr olan evindən o pul çıxmıyor. Bəlkə o əclaf düz deyirmiş. Bəlkə heç o pul evdə yox uymuş. Az yox, pul evdə idi. Ya xəbərləri yoxdur, ya da ki özünü mənim yanımda sındırmadı. Fürsət tapıb kefimi də soruşdum. Dedi, mənim kefimə nə olub, kefim əladır. Bəs sənin işindən nə dedin? Ərəm yola verdi də, mızıldanıb. Göz cavabı sadəyir. Salam, Reş. Sağ ol. Sərbən, sağ ol, otaq hansıdır? Keçin, bu otaq. Sağ ol. Sağ ol. Gir içəri qapını. Nə olur, kim dolaşır? Məryəm kimi yaralayır? Gəl, otur. Dünən gecə haradaydın? Ki, rayonda. Məryəm evlərinə aparanda saat neçə idi? Nə bilim, saata baxmadım. Məryəm işdən sonra görüşdü səni? Hədi, hə? Hədə yox, suallarıma dürüst cavab ver. İşdən icazə aldı, çıxdı, yoxsa həmişəki vaxtı? Həmişəki vaxtı. Nə qədər bir yerdə oldunuz? Nə bilim, ey ayına, sən də qəribə sual verirsən. Mən saatla oturubdur. Səblərimlə oynama. Siz ayrılanda 9-uydu, 10-uydu, yoxsa gecə 1-iydi, 2-iydi. Nə bilim, 12 zad olardı. Yaxşı, gecə o vaxtı Məryəm təzədən evdən niyə çıxsın ki? Bəlkə deyəsən, nə olub? Deyim də. O olub ki, Məryəm yolda gedəndə kimsə sataşıb, o da vurub sərib yerə. Məryəm? Bəli, beyni sirkələnib. Dünən gecə ilə götürüb gəlib bura. İndi nətərdir, vəziyyəti nətərdir? İndi yaxşıdır, ay bala, sən məni hövsələdən çıxartma, sualıma cavab ver. De görüm, sən Məryəmi evə düşürəndən sonra o qız təzədən niyə çıxıb gecə vaxtı, tək? Nə bilim, bəşə çörək olmaq azıq. Ha, yaxşı. Əgər çörək almağa çıxıbsa, yolda başına o hadisə gəlirsə, sənə niyə xəbər eləmir? Fəxri, yoxsa sən vurmursan bu oyununa xunursa? Sən vurdun? Yox, mən vurmamışam. Məryəm onu bura saat incədə gətirib dünən. Bilmirəm, burada olmamışam. Arif həkim dedi. Arif həkim gecə işdən çıxanda görüb Məryəmi. Daha saatını soruşmadım. Mənə sadı maraqlı deyil, hadisə də olub, hər dəqiqə hər şey ola bilər. O qız yaraladığı adamı bura niyə tək gətirir? Niyə sənə xəbər eləmir? Fəxri. Nə olub? Sözünüz düz gəlməyib, cavab ver də. Dünən hər şey bitdi. Qırıldı münasibətimiz. Hardan söylənib, bilmirəm nətər olub, xəbər olub. Ölkəri atamın qaçırdığını bilir. Gəldi ağzına gələnə dedi, cavab verməyə sözü tapmadı.
parkda görüşdük. Gəldi, axır sözünü dedi, çıxdı getdi. Deməli, nə olubsa ondan sonra olub. Mən onun evlərini ötürməmişəm. Deməli, evə gecə ona görə gəlməmişsən. Elə pis vəziyyətdə idim ki. Elə pis vəziyyətdə idim ki. Güvəndə yaxşı vəziyyətdəyəm. Məliyəm, telefonu qapatmaqla deyil, biz səndən söhbət eləməliyik. Mən səni qınamıram, başa düşürəm. Amma xahiş edirəm, sən də mənə başa düş. Bizim münasibətimiz belə kəsilə bilməz. Görüşüb bir də danışmalıyıq. Ya geri mənə zəng elə, ya da gəlirəm sizə. Gəl. Mənə olmuram. Yox, buyur. Arif, sən dedin o pasiyentlə Məryəmi görüşdürəcəksən. Düz yadımda qalıb. Hə. Nə vaxta planlaşdırırsan? Sabah nəzərdə tutmuşam. Olar bugün eləyəsən. Hay, niyə olmur? Oy, Arif, çox sağ ol. Sərvin azdır. Fəxri nə dedi? O vurur. Yox, yox. O vurmuyub. Onun heç xəbəri də yoxdur. Oldu bu dünyada, ayrı ayrı doğuldu bu dünyada. Ahır gelip bir oldu bu dünyada. Ey hayat, sen ne garibesen. Sana kimi baktın mene? Sen gün kimi baktın mene? Gözlerinin darasıyla güldür ömrümün baktı mene. Aylar keçir, iller keçir, atım olur. Yadlar gelir, doğma olur, yatım olur. Mehebetle öten ömür nadıl olur. Ey hayat, sen ne garibesen. Ey hayat, sen ne garibesen. Bu yıl garı yaşattı canımızda. Gençlik eşki kaynadı kanımızda. Doğum oldu atamız, anamız da. Ey hayat, sen ne garibesen. Sen ay kimi baktın mene? Sen gün kimi baktın mene? Gözlerinin karasıyla güldü ömrümün bana.
Aylar geçirirler, geçir aklım olur. Yanlar gelir, dogma olur, yakın olur. Merhabetle öten ömür nağıl olur. Ey hayat, sen ne garibesen. Ey hayat, sen ne garibesen. Kimi baktı mene, sen gül kimi baktı mene, yüzlerini dorasıyla güldü ömrüm baktı mene. Aylar geçirirler, geçir aklım olur. Yarlar gelir, doğma olur, yakın olur. Mehebetle öpen ömür nağıl, eğer ibesen la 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 la. Axıra mı? Məryəm bacı evdə yoxdur. Dəqiq bilirsən? Hə, özüm gördüm. Nə vaxt getdi? Səhər. Hara getdi? İşə getdi. Əlində forma var idi? Bəli. Adın nə idi, qaqaş? Qədir. Buy, hə, Qədir. Yadıma düşdü. Telefonun var, Qədir? Bəli, var. Fəxrəmi səndən bir şey xahiş eləsə, ona kömək eləyərsən? Hayır, var. Mən sana nömrəmi verim. Məryəm bazı evə gələndə zəng elə, mənə xəbər elə. Olar? Hə, görürəm, yaxşı oğlansan. Deyirəm, birdən zəng eləyəndə söhbətimiz uzun çəkir. Al, kontur pulunu mən verim. Yox da, sənin konturundan gedəcək axı. Telefonunu ver, nömrəmi yaz. Sənin nömrəm məndə olsun. Salam, Məyəkim bacı. Salam. Cövdət evdədir? Yox, yox, evdə. Haradadır ki? Atasınla gedib. Eşitdim, qardaşımızın başına iş gəlib. Dedilər, xəstəxanadan çıxıb evdə yatır. Onda səhv deyiblər. Yox, səhv deməyiblər. Yaralanmışdı, indi yaxşıdır, şükür. Necə yaralanmışdı? Nə olmuşdu ki?
rayonda qaldığı evdə təmir işi gedirmiş. Qapı pəncərəni söküb həyətə qoyublar. Cövdət də keçəndə ayağı büdrüyüb yıxılıb, qarnına şüşə batıbmış. Keçmiş olsun bacı. Yaxşı, mən gedim, da evdə yoxdur. Bunu verərsiniz, nuş eləsin. Bağışlayın, siz kimsiniz? Biz Cövdətlə qardaş kimi özü yaxşı tanıyım. Deyərsiniz, Maksud müəllim gəlmişdi. Çox sağ olun, Maksud müəllim. Deməli, şişə batmışdı. Hə. Bir dəyi gözləyin. Onun nə edirsə? Ana, indi deyərəm. Bacı, bunu verərsiniz Cövdətə. Bu nə buldu? Cövdədə çoxdan bir borcum var. Dedim, qardaşımızın başına iş gəlib, gətirim, qaytarım. Lazım olar. Götürün, götürün, bacı, özü bilir. Yaxşı, oldu, mən gedim. Sağ olun, bacı. Məsləhət olsa, deyərsiniz, zəng eləyər. Yaxşı, sizə, sağ olun. Bunu Cövdətə verdin? Özünü yaxşı aparıb, ona görə verdim. Nə deyib ki? Deyib ki, qarnına şişə batıb. Sürə-sür getdi. Fəxri, xoş gəlmişsən, həmişə sən gələsən. Salam Üşük. Çoxdan da gəlmirsən, görmürük buralarda. Nə var, nə yox? Şükür, salamatçılıqdır. İşlər gedir yavaş-yavaş. Bugün səhərdən Camal gəlib. Arada-arasa getmişdi, qayıtdı, yenə gəldi. Nə olur, belə bir fikirlisən. Kim gəlmişdi dedin? Camal deyirəm, da yenə gəlib kəsdirib buranı. Niyə? Bilmirəm. Deyir, Cövdətin başına iş gəlib, yenə Bakıya qayıdıb. Camal hələ deyirdi. Da bilmirəm, dəyək gedib, yoxsa yox. Deyir, buralar yəksiz qalmasın deyə, gəl gedib Sərinaz xanımla danışıq. 10 dəqiqə saxla Camalın söhbətini. Sənin qonşun var idik. Gəldi bir dəfə bura səndən, bizim şəhərdəki obyekti almaq istəyirdi. Hə, Rıza? Ay, sağ ol, Rıza. Onda razılaşmadım. Görən fikrini dəyişməyibdi ki. Hansı obyekti satırsınız? Qardeni. Soruşaram. O vaxt dedi ki, pulun yarısını verirəm, yarısını da işlətdikcə qırıq-qırıq verirəm. Onda razılaşmamışdım. Vay, Fəxri müəllim, eşq olsun. Çöldə maşını görən kimi gözlərimə inanmadım. Dedim o kişi ilə mütləq görüşməliyə. Nah, dur burada. Bəxtən onu deyirəm də. Heç qulaq astım ki, fikrim ayrı yerdə. Ay, salam mələki. Mələkim. Qadan alıb bu, nətər salam verməkdir? Elə bir tövcü verirsən. Mən sana əlim açıram, ürəyim açıram. Ürəyin nə istəyir? Sana nə qulluq eləyim? Canının sağlığı Camal. Heç olmasa bir stakan çay, bu dəqiqə qardaşın çay, qəşək çay çayı təşkil eləsin. Camal. Mürəbbə ilə bir yerdə. Çaya da yox demək olmur da, qardaş. Çörək dök ki, deyəsən, diyetadayam. Bu dəqiqə bir çay təşkil eləyim ki, ətri bura ilə bir olsun. Nə deyirdim, harada qalmışdım? Rızanı deyirdim də, dedin yarısını verib, yarısını sonra verəcək. Ay, sağ ol. Bir git ondan soruş gör, fikrini dəyişməyibdi ki. Bir ağzını ara gör, nə deyir. Əgər fikri dəyişməyibsə, mənim adımdan dönən ki, onun şərtlərindən razıyım. Hə, yaxşı deyərəm. Bəlkə bizi zəng eləyəsən, gör buralardadır mı? Tələsikdir. Hə. Tələsikdirsə, gedin gətirin, burada rahat danışın da. Get, soruş gör, fikri varsa gətir də. Fikri yoxdursa, nəyə gətirirsən? Hə, heç nə, mənim gözlərim istə. Sağ ol, Müşfiq.
Düşmük ara getdi. Mən göndərdim. Göndərdim yox, mən xaçlədim. Mənim işimi görəcək. Müşlük yaxşı olandı. Böyüyün kiçin yerini bilən olandı. Süzün? Gətiribsən, süz də. Nəsə elə bir biraz kefin yox deyə Fəxri. Nəysə, canım, nəysə. Muş olsun. Fəxri. Hə? Elə bir biraz kefin yoxdur. İcazı versəydin, bir söhbət eləyərdim. Dedə, Camal, de. Qadan alın, Fəxri. Bir misal var, el misalıdır. Deyir, elini hürkü, axsağından yapış. Bax, qadan alın, biz bir elliyi. Atamla mən bir kətdənik. Mən Sərvinas xanımla görüşəndə, dedim Sərvinas xanım, biz bir-birimizin ətini yisək də sümüyünü çölə atmamalıyıq. Kəsdiyimiz çölə haqqı deyirəm. Atamla anam nə tapşırıq verirsə, canla başına yerinə yetirmişəm. Mən burada işləyəndə də aramızda bir kəlmə narazılıq olmuyor. Bizim aramıza narazılığı salan Cövdət olur. Cövdət apardı, mənim maşınımı satdı. Mənə bir qiymət dedi, Sərvinas xanıma bir qiymət dedi. Mən Sərvinas xanıma dedim, sağ olsun. Mənə inandı, dedi, keç o söhbətin üstündən. Amma qadan alım, müəllimin ürəyində elə bir xal qalıb. Evin içində olan sənsən də, düz demirəm. Elə bizim aramızdan da suyu axıdan Cövdət oldu da. Demədiyim sözü gəldi, saat çatdırdı, bizi dalaşdırdı. Amma mən oradan sənin şəxsiyyət vəsiqəni tapandım, aparıb polisə vermədim. Apardım Sərvinas xanıma verdim. Dedim, dəliqanlı oğlandı. Döyür, belə əzəb edir, əlinin içindən gəlir. Yəni ki, mən qəlbi qaradan döyləm, kin saxlamıram. Lap yaxşı. Qadan alın, bu söhbəti bilirsən niyə deyirəm? Nə olar? Məllimə sən də dedə. Deyən əşi, aranızda nə olub olur, keçsin günahımdan, məni bağışlasın. Qo qaydım gəlim öz işimdə işləyim də. Olar qadan alın. Deyə bilərsən. Sağ ol, ey Fəxri, sağ ol. Mən bilirdim ki, sən sözə qiymət verən oğlansan. Alo, Qadir mənəm, ey Fəxri. Vəziyyət nətədir, bir yenilik yoxdur. Hə, qardaş, olsun. Elə-belə zəng elədim ki, dedim, birdən yadından çıxar. Gözləyirəm, ha, gələn kimi zəng elə. Yaxşı, qaqaş. Nə deyirdin, Zəmal? Heç nə. Mən ay ulduz. Dünyanın harasına gedirsən, ged. Adamın öz evindən yaxşısı yoxdur ki, yoxdur. Yalandan evim evim deyirsən, amma gedəndə qayıtmaq bilmirsən. Jıldızın canı. Muradın canı. Bir də mənə jıldız mıldız desən var ha, dünyanı da ağlaram. Əmriniz qəbul olundu. Sərnazın da yanında dil boğaza qoymurum. Çinara görə dillənmədim. Camadın kişiləri xaricdən qayıdanda qucaq-qucaq pul gətirir. Mənki də gedib dilini dəyişib qayıdır. Oldu, sən canın beyinmə, bəsdir. Uluz, biraz tez oldu, soyuqdan donduq axı. Uluz, qafa çıxdı ki. Açıq nə də, ayər əsgər? Bağlamışdım axı. A, nətər bağlamışsan, qafa çıxdı. Ulduz,
Sen kapını dayık bağlamıştın. Muradın Cavcı bağlamıştım. 2-3 dəfə de yokladım. Çınar da yanımdaydı. Ve sonunda kim açtın kapını? Bana bak, bir bak gör, her şey yerinde değil. Pulları koymuştuz. Evim yıkıldı. Alasker. Bundaydı ki. Alasker. Alasker. Salafanda bunun içine koymuştum. Ne kadar iyiydi? Alasker. Doluydu. Alasker. Umuz. Ümid mağazalarında payız endirimleri başladı. Neolot kombi indi 623 manat değil, 579 manata. Neolot radiatorlar 15 manat 90 qəpik değil, cəmi 12 manat 90 qəpik. Ümid, xeyirli alışverişler. Telefon 890. Sevdiklərinizlə qarşısında əyləncəli anlarınızı paylaşacağınız televizordan daha yaxşısı ola bilməz. İndi Soliton televizorlardakı endirimə endirim edir. 82 cm diagonallı Refill TV cəmi 229 manat 99 qəpik. 102 cm diagonallı Refill Smart TV isə cəmi 399 manat 99 qəpik. Bundan əlavə, bütün TV-ləri 24 aydək faizsiz şərtlərlə əldə edə bilərsiniz. Soliton, telefon 180, rəsmi sayt soliton.az. Çox ləzzət. Hə, nəyi gözləyirsən? Günə təravətlə başlamaq üçün Old Spice duş geri. Təravətli qalmaq üçün Stick. İndi hazırsan. Qaç. İndi isə qoxu testi. Old Spice. Təravətli və möhtəşəm. Bəs səndə? Supermarketiniz Bazar Store-da 40 məhsulda 40% endirim. Oktyabrın 4-ünə dək 4 ədədli 3 qat life tualet kağızı 3 manat 59 qəpik deyil, sadəcə 2 manat 15 qəpik. Həm Bazar Store, həm də Bazar Store nöqtəzda. Uyğun dostlar Bazar Store-da. Bol çeşit, təbii dadlar, hər evdə bizim dadlar. Hər anda, hər məkanda, hər evdə bizim dadlar. Unikal Motion Sense formulu ilə Rixona hər bir şəraitdə maksimum qorumadır. Çox istidir? Rixona qoruyur. Güclü stres? Rixona qoruyur. İntensiv təlimlər? Rixona qoruyur. Unikal Motion Sense formulu ilə Rixona istənilən şəraitdə heç vaxt arda qoymaz. Jasmine Park Sarayda mənzilləri tək şəxsiyyət vəsiqəsi və cəmi 6000 ilkin ödənişlə alın. Əsl sadə şərt budur. Gənclər həmişə ən mükəmməlinin axtarışındadırlar. Onların tərzinə, zövqünə, əhvalına uyğun gənc otaqlarını Mondi Mebildə tapmaq mümkündür. İndi nağd alışda tam 30% edək indirimlə. Eska Gənc Dəsti 2368 manat, Veyron Gənc 2496 manat, Lavin Gənc 1890 manat. Üstəlik bütün mebillər ilkin ödənişsiz 24 ay edək faizsizdir. Mondi Mebil, telefon 180. Supermarketiniz Bazar Store-da 40 məhsulda 40% endirim. Oktyabrın 4-ünə dək 300 gramlıq Prostakvaşına xama 5 manat 99 qəpik deyil, sadəcə 3 manat 59 qəpik. Həm Bazar Store, həm də Bazar Store nöqtəzda. Uyğun dostlar Bazar Store-da. Zamanlı maraqlı və əyləncəli keçirmək istəyənlərin nəzərinə. ATV Plus kabel televiziyasına qoşulmaqla siz istənilən zövqə və yaş həddinə uyğun 125 seçilmiş xarici telekanalı izləyə bilərsiniz. Rəqəmsal yayımlanan əyləncə, idman, futbol, xəbər, uşaq və film kanallarını seyr etməkdən həzz alacaqsınız. Bakı və Abşeronun istənilən nöqtəsindən bizə zəng edin və 24 saat ərzində şəbəkəyə qoşulun. Ətraflı məlumat əldə etmək üçün 996 qısa nömrəsinə zəng edin. ATV Plus, zamanın nəbzi.
Süpermarketiniz Bazar Store'da günün məhsulu. Sabah bütün bazar storlarda. 1 kilogramlık Yeni Zelandiya kərə yağı 16 manat 90 qəpik deyil, sadəcə 12 manat 99 qəpik. Həm Bazar Store, həm də Bazar Store.az-da. Narahatlığa əsas yoxdur. Sildikcə silinən yeni Fab 5 ulduz boyaları faydasını alanlar bilər. Bunlar adi daş deyil, əsrlərin yaddaşıdır. Bu daşlar sənsən, mənəm, bizik, Azərbaycandır. Tarixi irsimiz, milli kimliyimiz, ruhumuzdur. Əcdadlarımızın əmanətinə sahib çıxaq, saygı duyaq. Azərbaycan əskəri, Azərbaycan zabiti ölümə gedirdi. Bax, bu müdafiə xətlərini yarmaq üçün. Düşmən sədlərini darmadağın edən tankçıların şərəfli döyüş yolu. Düşmənin ön xəttin 10-15 dəqiqə çəkmədi yardıq tankları. Sanki bütün hərbi qulluqçuların gözündə qan var. 7-8 tank birdən, hərəsi bir istiqamətdən görsənir düşmənin gözünə. Düşmən çaşqın vəziyyətdə. Bizim tank bölmələri tərəfindən bu tank vurulur. Düşmən biz üçün adiləşmişdir. Heç nəyi? Tank silahımız daima döyüşə hazır vəziyyətdədir. Dəmir atılı qəhrəmanlar 27 sentyabr ATV-də. 3 il bundan əvvəl 2-ci Qarabağ müharibəsi nəticəsində biz işğala son qoymuşduqsa, bu ilin aprelin 23-də ərazi bütövlüyümüzü tam bərpa etmişdiksə, Laçın istiqamətində Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsini qoymaqla 5 gün əvvəl biz suverenliyimizi tam təmin etdik, bərpa etdik. 24 saat ərzində ondan da az həyata keçirilən antiterror tədbirləri nəticəsində Azərbaycan ərazisində qanunsuz məskunlaşmış Ermənistan ordusu təslim oldu. Bizim şərtlərimizi qəbul etdi və beləliklə Azərbaycan öz dövlət suverenliyini tam təmin etmişdir. Azərbaycan ordusuna yaşasın Azərbaycan! Yaşasın! Azərbaycan! Günlərdən bazar ertəsidir. Günün ən mühüm hadisələrinin təqdimatı ilə ATV Xəbərin əsas buraxılışının efir vaxtıdır. Vaxtınız xeyir. Bugün dünyanın diqqəti Naxçıvandadır. Türkiyəni Türk dünyasına bağlayan bu qədim diyarda Azərbaycan-Türkiyə yüksək səviyyəli danışıqları baş tutdu. Son lokal antiterror tədbirləri ilə öz torpaqları üzərində suverenliyini tam təmin edən Azərbaycan Prezidentinin ilk ali qonağı Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan oldu.
Görüş liderlərin mühüm mesajları ilə yadda qaldı. Xüsusi diqqət çəkən məqam Qars-Naxçıvan dəmir yolu xəttinin çəkilişi haqqında niyyət protokolunun imzalanmasıdır. Prezident İlham Əliyev Şərqi Zəngəzurda tikilən iki qardaş ölkəni bir-birinə bağlayan dəmir yolu xəttinin qısa zamanda istifadəyə hazır olacağı mesajını da verdi. Bu, həm də dünyaya bir mesajdır. Hər iki dövlətin hədəfində Zəngəzur dəhlizinin açılmasıdır. Ölkəmizə rəsmi səfərə gələn Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın Naxçıvan şəhərində rəsmi qarşılanma mərasimi keçirilib. Mərhaba əsgər! Prezident İlham Əliyevin Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanla təkbətək görüş olub. Prezident İlham Əliyev və Türkiyə lideri Rəcəb Tayyip Ərdoğan İğdır-Naxçıvan qaz kəmərinin təməlinin qoyulması mərasimində iştirak edib. Dövlət başçıları İğdır-Naxçıvan qaz kəmərinin təməlini qoyublar. Sonra Azərbaycan-Türkiyə sənədləri imzalanıb. Sonra Azərbaycan-Türkiyə sənədləri imzalanıb. Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan Azərbaycanla Türkiyə arasında Qars-Naxçıvan dəmir yolu layihəsinə dair niyyət protokolunu imzalayıb. Hökumətlər arasında Türkiyənin Kahramanmaraş vilayətində yaşayış binaları, ibtidai məktəb, uşaq bağçası və mədəniyyət mərkəzinin tikilməsi haqqında əməkdaşlıq sazişi. Azərbaycanda və Türkiyədə bərpa olunan enerji mənbələrindən istehsal olunan elektrik enerjisinin ötürülməsi sayəsində Azərbaycan Energetika Nazirliyi və Türkiyə Energetika və Təbii Sərvətlər Nazirliyi arasında əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan Naxçıvan bərpa istehsalat hərbi kompleksinin açılışında da iştirak edib. Bir qədər əvvəl də qeyd etdik ki, Azərbaycan və Türkiyə liderləri Naxçıvandan dünyaya mühüm mesajlar verib və həmin mühüm mesajların verildiyi dövlət başçılarının mətbuata birgə bəyanatı ilə bağlı sujet efirə hazırlanır. Bir qədər sonra onu sizə təqdim edəcəyik. Tarixi zəfərimizin simvolu Şuşa 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı. Qətərin paytaxtı Doha'da keçirilən İslam dünyası mədəniyyət nazirlərinin 12-ci konferansında mədəniyyət naziri Adil Kərimli İSESCO-nun İslam dünyasının mədəniyyət paytaxtı proqramına Şuşanın 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı namizədliyini təqdim edib. Konferans iştirakçılarının yekdil rəyi ilə Şuşa 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı elan olunub. Azərbaycan ordusuna məxsus hərbi nəqliyyat vasitəsi miniya düşüb. Müdafiə Nazirliyi xəbər verir ki, ötən gün mövqelərimizin təminat yolunda terror məqsədi ilə əvvəlcədən quraşdırılmış tank əleyhinə minanın partlaması nəticəsində ordumuzun hərbi qulluqçuları Əkrəm Şadmanov və Tural Seyidov şəhid olub, digər hərbi qulluqçumuz Elvin Əliyev isə yaralanıb. Yaralı hərbiçiyə ilkin tibbi yardım göstəriləndən sonra o dərhal yaxınlıqdakı hərbi tibb müəssisəsinə təxliyə edilib, vəziyyəti sabitdir, həyatı üçün təhlükə yoxdur. Faktla bağlı cinayət işi açılıb. Azad olunmuş ərazilərdə daha 29 mina aşkarlanıb. Anamadan verilən xəbərə görə Tərtər, Ağdam, Laçın, Füzuli, Şuşa, Kəlbəcər, Qubadlı, Xocavənd, Cəbrayıl və Zəngilanda 18 piyada əleyhinə, 11 tank əleyhinə mina, 40 partlamamış hərbi sursat aşkarlanıb. 379,9 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Və yenidən günün əsas mövzusuna qayıdırıq. Bir qədər əvvəl də məlumat verdik ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan bugün Naxçıvana səfər edib dövlət başçıları mətbuata bəyanatlar verərək mühüm mesajlar veriblər dünyaya. Sujeti təqdim edirik.
İmzalanan sənədlərin Türkiyə-Azərbaycan əlaqələrinin inkişafına xidmət göstərəcəyini qeyd edən Prezident İlham Əliyev, İğdır-Naxçıvan qaz kəmərinin çəkilişini qardaşlıq münasibətlərimizin tarixində önəmli hadisə olaraq dəyərləndirib. İki ölkə arasındakı əlaqələrə yeni təkan verəcək layihənin Naxçıvanın enerji təhlükəsizliyini daha böyük ölçüdə təmin edəcəyini bildirib. 1920-ci ildə Qərbi Zəngəzurun Azərbaycandan ayrılması ilə Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasında coğrafi bağlantının kəsildiyini diqqətə çatdıran dövlət başçısı Ermənistanın Azərbaycana qarşı işğalçılıq siyasətini aparmağa başlayanda Naxçıvana qarşı da ərazi iddiaları olduğunu xatırladıb və qeyd edib ki, məhz o vaxt ümumili lider Heydər Əliyevin rəhbərliyi ilə Naxçıvan düşməni yerinə oturtdu və öz ərazisini qoruya bildi. Azərbaycanın həyata keçirdiyi lokal antiterror tədbirlərindən danışan Prezident İlham Əliyev həmin dövrdə Türkiyə liderinin BMT-də Azərbaycanın maraqlarını ifadə edən bəyanatlarının növbəti qardaşlıq nümunəsi olduğunu vurğulayıb. Bu hadisə baş verəndə siz Amerikadaydınız, New York'daydınız. Birleşmiş Milletler Teşkilatı'nın baş asambleyasında iştirak etmişsiniz ve orada dünyanın en âli kürsüsünden Azerbaycan devletinin maraqlarını ifade eden beyanatlar vermiştiniz, adaletli beyanatlar vermiştiniz, tamamıyla beynəlxalq hüquqa esaslanmış beyanatlar vermiştiniz. Qarabağ Azərbaycan torpağıdır. Bu həm həqiqətdir, eyni zamanda beynəlxalq hüquqa tam uyğundur və eyni zamanda Türkiyə tərəfindən göstərilən növbəti qardaşlıq addımıdır. Bir neçə gün bundan əvvəl Qarabağ ermənilərinin nümayəndələri ilə Azərbaycan dövlət strukturlarının nümayəndələri arasında Yevlax şəhərində keçirilən görüşə də toxunan Prezident İlham Əliyev, Qarabağda yaşayan erməni əhalisinin Azərbaycan cəmiyyətinə reinteqrasiya prosesinin uğurla gedəcəyinə əminliyini ifadə edib. Azərbaycandan onun Qarabağ bölgəsinə, orada yaşayan erməni əhalisinə insani, humanitar yardımlar göndərilməyə başlamışdır. Yanacaq, petrol, dizel, benzin, ərzaq məhsulları, dərman preparatları və digər insani yardım edilir. Və bir də bunu göstərir ki, Qarabağ bölgəsində yaşayan insanlar milli mənsubiyyətindən asılı olmayaraq Azərbaycan vətəndaşlarıdır. Onların təhlükəsizliyi, güvənliyi, hüquqları Azərbaycan dövləti tərəfindən təmin ediləcəkdir. Qars-Naxçıvan dəmir yolunun inşasına dair niyyət protokolunun imzalanmasına xüsusi toxunan Prezident İlham Əliyev bu layihənin də uğurla həyata keçiriləcəyinə əminliyini ifadə edib. İki il bundan əvvəl imzalanan Şuşa bəyannaməsini xatırladan dövlət başçısı vurğulayıb ki, Azərbaycan və Türkiyə əlaqələri bugün ən yüksək zirvədədir və indi bütün istiqamətlər üzrə əlaqələrin çox fəal dövrü yaşanır. Ödür Naxçıvan doğal qaz boru hattı projesi Azərbaycanla enerji alanındakı ortaklığımızı daha da derinleştireceği gibi Avrupa'nın enerji arz güvenliğine de katkı sağlayacaktır. Kars-Nahçıvan demiryolu projesinin yanı sıra toplu konut ve elektrik enerjisiyle ilgili anlaşmalar az önce imzalandı. Böylece ulaştırma, lojistik ve enerji alanlarındaki ilişkilerimizi geliştirme irademizi tekrar ortaya koyduk. Türkiyə-Azərbaycan əlaqələrinin dünyada bənzəri olmayan müstəsna səviyyədə olduğunu deyən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan qeyd edib ki, Naxçıvan tarix boyu daşıdığı strateji həmiyyəti ilə Azərbaycanla əlaqələrdə xüsusi yerə sahibdir. Regional nəqliyyat xətlərinin yaradılması ilə birlikdə bu potensialı tam mənasında həyata keçirmə imkanına malik olacağıq. Son zəfərlə birlikdə bölgede kapsamlı bir normalleşme için yeni fırsat pencereleri açılmıştır. Bu fırsatın değerlendirilmesi gerektiğine inanıyorum. Ermenistan'ın kendisine uzatılan barış elini tutmasını ve artık samimi adımlar atmasını bekliyoruz. Her zaman vurguladığım gibi barışın kaybedeni olmaz. Bölgemizde barış, huzur ve refahın tesisi halklarımıza olan borcumuzdur. Biz bu borcu ifa etmek noktasında kararlıyız, samimiyiz. Temennimiz muhataplarımızın da aynı samimiyeti göstermesidir.
bizim yapıyoruz. Bugün Prezident İlham Əliyevin adından ölkəmizə rəsmi səfərdə olan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın şərəfinə rəsmi nahar verilib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Azərbaycana rəsmi səfəri başa çatıb, Naxçıvan Beynəlxalq Hava Limanında Türkiyə liderinin şərəfinə Fəxri Qaral dəstəsi düzülüb. Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ı yola salıb. Bu dəfə Xocalıda. Bizim Xocalı şəhərində 30 ildən sonra bu ifadəni işlətmək qədər qürurlu, sevincli nəsə ola bilməz. Xocalı tarixi görüşə ev sahibliyi etdi bugün. Qarabağın erməni sakinlərinin nümayəndələri ilə ikinci görüş məhz Xocalı şəhərində baş tutdu. Prezident administrasiyasından məlumat verilib ki, konstruktiv mühitdə keçən görüşdə sentyabrın 21-də Yevlax şəhərində müzakirə edilmiş məsələlərin həlli istiqamətində atılan addımlardan, xüsusilə qısa müddətdə humanitar yardımın təminatı, yanacaq təchizatı və elektrik verilişinin bərpasından razılıq ifadə olunub. Qarabağın erməni sakinləri ilə təmaslar üzrə məsul şəxs Ramin Məmmədov bundan sonraki mərhələdə həyata keçiriləcək tədbirlər haqqında məlumat verib. Qeyd olunub ki, bəzi yaşayış məntəqələrində tənha vəziyyətdə müəyyən edilmiş erməni əsilli yaşlı sakinlərə ilkin tibbi yardım göstərilib və onlar həkim nəzarəti altında saxlanılır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələrinin həmin şəxslərlə görüşünə şərait yaradılması, onların ali üzvlərinə və ya müvafiq tibb müəssisələrinə təhvil verilməsi təklif edilib. Başnazirin müavini Şahin Mustafayevin sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərin həlli üzrə rəhbərlik etdiyi işçi qrupun üzvlərinin cari fəaliyyət istiqamətlərini müəyyən etmək məqsədi ilə Xankəndi şəhəri də daxil olmaqla ərazidə kommunal səhiyyə xidmətləri və digər mülki fəaliyyətlə məşğul olan müvafiq nümayəndələrlə görüşün təşkili və birgə işçi qrupunun yaradılması barədə razılıq əldə olunub. Təklif olunub ki, Xankəndi şəhəri yaxınlığında və ya Xocalı istiqamətində qurulması təklif olunan Səhra Hospitalında səhiyyə xidmətləri Azərbaycan və erməni əsilli tibb heyəti tərəfindən birgə təşkil edilsin. Həmçinin Azərbaycan və erməni xidmət personalı tərəfindən mobil qida təminatı xidmətinin yaradılması təklif edilib. Xroniki ağır xəstəliklərdən əziyyət çəkən və ya xüsusi cərrahi əməliyyatına ehtiyacı olan şəxslərə zəruri tibbi yardımın göstərilməsinə hazırlıq ifadə olunub. Bununla yanaşı görüşdə Azərbaycan və erməni əsilli tibb işçilərindən ibarət səyyar birgə həkim briqadalarının formalaşdırılması, həmin briqadalar tərəfindən ucqar kəndlərdə tənha və tibbi xidmətə ehtiyacı olan şəxslərə xidmət göstərilməsinin vacibliyi vurğulanıb. Qarabağ iqtisadi rayonunda yaşayan erməni əsilli vətəndaş cəmiyyəti təmsilçiləri və ictimai fəalların Bakıya və Azərbaycanın digər şəhərlərinə səfərlərinin təşkil edilməsi təklifi vurğulanıb və bu cür təşəbbüslərin vətəndaş cəmiyyəti dialoqu platformasının yaradılması, eləcə də etimad quruculuğu tədbirlərinin həyata keçirilməsi baxımından əhəmiyyətli olduğu qeyd edilib. Görülmüş işlərin yekunlarının müzakirəsi və gələcək addımları müəyyənləşdirmək məqsədi ilə tezliklə növbəti görüşün keçirilməsi barədə razılıq əldə edilib. Səmaya Quliyeva, ATV Xəbər, Xocalı. Dövlət Təhlükəsizlik Xidməti Qarabağın erməni əhalisinə müraciət edib. Qurum onları qanunsuz hərəkətlərdən çəkinməyə, silah sursatı qısa müddətdə təhvil verməyə, Qarabağ iqtisadi rayonuna daxil olan rayonların ümumi inkişafına, erməni əhalinin rifahına, sülh şəraitində Azərbaycan cəmiyyətinə reinteqrasiyasına, sosial və humanitar məsələlərin həll edilməsinə, qanunçuluğun sabitliyin və ictimai təhlükəsizliyin qorunmasına təhdid yaradan əməllərdən, əmlakların, sənədlərin məhv edilməsi və digər bu kimi qanunsuz hərəkətlərdən çəkinməyə, qısa müddətdə onlarda olan silah sursatı təhvil verməyə çağırır. Silahları təhvil verən və Azərbaycanın müvafiq qanunvericiliyinin tələblərinə əməl edən erməni millətindən olan şəxslərin hüquq və azadlıqlarının qorunmasına tam təminat verilir. Müraciətdə qeyd olunur ki, Xocavənddə 4 polisin həlak olmasına səbəb olan terror əməllərini qanunsuz mütəşəkkil silahlı birləşmənin tərkibində iştirak edərək törətməkdə şübhəli bilinən müvafiq şəxslər antiterror tədbirləri zamanı tərk silah edilərək saxlanıb. Fransa Prezidenti Emmanuel Macronun Fransa telekanallarında müsahibəsi zamanı növbəti dəfə bölgədə mövcud vəziyyəti təhrif edən mövqe sərgiləməsi onun tətbiq etdiyi ikili standartların və qərəzin bariz nümunəsidir. Xaricişlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə bildirib ki, özünü yalanlanan insan haqlarının beynəlxalq hüququ müdafiəçisi kimi qələmə verən Fransanın Qarabağ bölgəsində erməni separatizmini dəstəkləyərək Cənubi Qafqazda mənfur neokolonialist təcrübəsini tətbiq etməyə çalışması
Azərbaycanın Ermənistan məsələsində xristianlıq amilini qabartması və keçmiş münaqişəyə din amili ilə yanaşması təhlükəli və qəbul edilməzdir. Fransa tərəfinə bir daha xatırlatmaq istərdik ki, Azərbaycanın öz suveren ərazilərində Ermənistanın 30 illik işğalına son qoyulması, Azərbaycanın ərazi bütövlüyü və suverenliyini bərpa etmək məqsədi ilə həyata keçirdiyi tədbirlər beynəlxalq hüquqla təsbitlənən legitim haqqımızdır. 30 ilə yaxın müddətdə hüquqları pozulmuş ərazilərindən didərgin düşmüş kütləvi qırğınlara məruz qalmış Azərbaycanların hüquqları barədə indiyədək heç bir şərh verməyən Fransanın indi ermənilərin hüquqlarını müdafiə etdiyini bildirməsi Fransa tərəfinin saxta niyyətindən xəbər verir. Fransanın bölgədə sülhə xidmət etməyən, qarışıqlıq yaratmaq istiqamətində səylərinin heç bir nəticə verməyəcəyini bir daha bəyan edirik deyə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə qeyd edib. Müdafiə Nazirliyi Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatandan sonra müsadirə edilmiş döyüş texnikası, silah və sursat barədə bugün saat 18-ədək olan məlumatı açıqlayıb. Bildirilir ki, 797 atıcı silah və qumbara atanlar, 42 artilleriya silahı, 165 hava hücumundan müdafiə vasitələri, 175.225 döyüş sursatı, 1440 təchizat və ləvazimatlar, 81 optik və digər cihazlar, 22 zirehli texnika, 75 avtomobil texnikası və 21 qoşqu müsadirə edilib. Qarabağ bölgəsində yerləşən mərmər zavodunun zirzəmisində gizlədilən xeyli sayda silah-sursat aşkarlanıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qanunsuz fəaliyyət göstərmiş bu mülkü təyinatlı obyekt uzun müddət hərbi məqsədlər üçün istifadə olunub. Burada müxtəlif çaplı atıcı silahlar, qumbar atanlar, süngü bıçaqları, fagot tank əleyhinə raket kompleksinin idarə olunan raketləri və digər döyüş vasitələri aşkarlanaraq götürülüb. Müdafiə Nazirliyi Ağdam rayonunun Qızıl Kəngərli kəndində Ermənistan Silahlı Qüvvələrinin birləşmələri və qanunsuz erməni silahlı dəstələrinə məxsus tank, piyadanın döyüş maşınları, hərbi avadanlıqlar, xeyli sayda artilleriya mərmələri, tank əleyhinə vasitələr, mina atanlar, müxtəlif çaplı silah və sursatı müsadirə edildiyi ilə bağlı video görüntülər yayıb. Bildirilir ki, bölgədə silah, sursat və döyüş texnikasının müsadirəsi davam etdirilir. Kəlbəcər rayonu ərazisində növbəti dəfə Ermənistan silahlı qüvvələrinin birləşmələri və qanunsuz erməni silahlı dəstələrinə məxsus döyüş texnikası, silah və sursat aşkarlanıb. Müsadirə edilən artilleriya qurğuları, müxtəlif təyinatlı hərbi nəqliyyat vasitələri, əl qumbaraları və digər döyüş sursatları Kəlbəcər rayonu ərazisindəki toplama məntəqəsinə daşınıb. Thank you.
Bəli, bu kadrlar, bu faktlar bir də onu göstərir ki, ermənilər illər boyu Qarabağda dünyanın ən böyük silah ambarlarından birini yaradıb, bizim tarixi torpaqlarımızı sözün əsl mənasında barıt çəlləyini çevirib. Ermənistan Azərbaycan üçün başqa seçim qoymadı. Xocavənddə baş verən hadisə bir daha göstərdi ki, erməni separatizminin başı əzilməlidir və belə də oldu. Azərbaycanın Qarabağ üzərində suveren hüquqlarının tam bərpası ilə bağlı prosesdə hərbi mərhələ artıq sona çatıb. Rəsmi Bakı Qarabağın erməni sakinlərinə hər cür humanitar dəstək verməyə, mülki əhalinin ilkin ehtiyaclarını təmin etməyə hazırdır və bunu artıq edir. Qarabağımızda yaşayan ermənilər Azərbaycan vətəndaşları hesab edilir, çünki Qarabağ Azərbaycandır. Biri özünü prezident adlandırır, biri özünü nazir adlandırır, biri nəminə parlament sədri adlandırır. Bu təlhəhlər toplusu nəhayət bilməlidir ki, bizim səbrimizlə oynamaq olmaz. Separatçılar da bilməlidirlər. Onların iki seçimi var. Ya Azərbaycan bayrağı altında yaşayacaqlar, ya da ki, çıxıb gedəcəklər. Azərbaycanın səbrini sınağa çəkdilər. Müxtəlif təxribatlar, terror aktları törətməklə bizə dırnaqarası meydan oxumağa çalışdılar. Azərbaycan ərazisində separatizmi və terrorizmi dəstəkləyənlər rəsmi Bakıya təzyiq göstərməyə cəhd etdilər. Hər kəs eşitsin, həm Ermənistan rəhbərliyi, həm bugün onların arxasında dayanan qüvvələr, bizim iradəmizə heç kim təsir edə bilməz. Biz bunu sübut eləmişik müharibə zamanı, müharibədən sonra. Lazım olarsa bir də sübut eləyərik istənilən formada. Bu təxribatlar uzun müddət davam edə bilməzdi. Rəsmi Bakının səbrinin tamamilə tükəndiyi an erməni separatizmi və terrorizmi ilə bir dəfəlik hesablaşmaq qərarı verildi. Cəmi bir günə ərazilərimizdəki separatçıların başı əzildi. Terrorçular cəzalandırıldı və bir daha Ermənistana göstərildi ki, onların istənilən təhribatına layiqli cavab veriləcək. Əgər erməni separatizminin başı indi əzilməsəydi, hərbi və mülki şəxslərimizə qarşı təxribatlar, terror aktları davam edəcəkdi. Bu gözü dönmüş, terroru əsas mübarizə vasitəsinə çevirmiş canilər sona qədər öz yamanlıqlarından əl çəkməyəcəkdi. Əfsuslar olsun ki, antiterror tədbirləri zamanı şəhidlərimiz olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaralı əsgər zabitlərimiz olub. Allah onlara şəfa versin. Onlar vətən yolunda, haqq ədalət yolunda, Azərbaycanın suverenliyi yolunda öz canlarını fəda etmişdir. Onların əziz xatirəsi bizim qəlbimizdə əbədi yaşayacaqdır. Erməni terrorçular 10 illiklər boyu törətdikləri hərbi cinayətlərə görə cəzalandırıldı. Bunu Azərbaycan əsgəri etdi. Ərazilərimizə mina döşəyənləri, terror aktı törədənləri, hətta burada birbaşa və dolayısıyla əli olanların hamısını bircə-bircə cəzalandırdı. Mən əminəm ki, Qarabağda yaşayan erməni əhalisi tezliklə yaxşılığa doğru dönüşü görəcək. Çünki bizim niyyətimiz sülh, qarşılıqlı anlaşma, qarşılıqlı hörmət əsasında birgə həyat qurmaqdır. Bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur, ədavətimiz də yoxdur. Artıq erməni azlığın Azərbaycan cəmiyyətinə reinteqrasiyası prosesi sürətlə reallaşdırılır. Hətta erməni sakinlərin bəzi nümayəndələri reallığı anlamağa başlayıblar. Düzdür, yenə də suyu bulandırmağa çalışanlar var, amma Qarabağın erməni sakinləri anlamalıdır ki, onların taleyi nə Qərbdən, nə də Ermənistandan asılıdır. Əksinə, Qarabağın erməni sakinlərinin taleyindən dırnaqarası narahatlıq keçirən Qərb dairələri də Ermənistan da onlardan daimi siyasi maraqlarını təmin etmək məqsədi ilə alət kimi istifadə edib. Bir sözlə, yeganə yol Azərbaycanın hüquqi məkanına reinteqrasiyadır. Pərvin Muradzadə, ATV Xəbər. Biz bu tarixi şansdan istifadə etmək istəyirik. Əbədi müharibə heç kimə lazım deyil. Biz sülh sazişinin imzalanmasına hazırıq. Bunu Ermənistan parlamentinin spikeri Alen Simonyan
İctimai televiziyada Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın Başnaziri Nikol Paşinyanın Granada baş tutacaq görüşündə sülh sazişinin imzalanmasının mümkünlüyü ilə bağlı sualı cavablandırarkən deyib, biz çox istərdik ki, bu Granada'da olsun deyə Simonyan bildirib. Paşinyan daxili və xarici siyasətdəki uğursuzluqlara görə məsuliyyətdən azad olmaq günahı Moskvanın üzərinə atmaq istəyir. Rusiya Xaricilər Nazirliyinin İrəvan-Moskva münasibətləri barədə bəyanatında belə deyilib. Qeyd olunub ki, Ermənistan Başnaziri Nikol Paşinyanın 24 sentyabr 2020-ci il tarixli müstəqillik mesajı Rusiya qarşı qəbul edilməz hücumları ehtiva edir. Bildirilib ki, Paşinyan faktiki olaraq bütün bu müddət ərzində Respublikanın bilərəkdən Rusiyadan üz döndərməyə hazırlaşdığını etiraf edib və bu Rusiya və kollektiv Təhlükəsizlik müqaviləsi təşkilatının güya səhvləri ilə əsaslandırılıb. 2020-ci ilin payızında Rusiyanın və şəxsən Putinin səyləri Ermənistanın tam məğlubiyyətinin qarşısını almağa imkan verdi. Əgər Paşinyan həftələr əvvəl atəşkəsə razılaşsaydı, itki daha az olardı. Praqa və Brüsseldə o, Azərbaycanın Qarabağ üzərində suverenliyini tanıyan 1991-ci il Almatı bəyannaməsinə əsaslanaraq hərəkət etmək qərarına gəlib deyə Rusiya Xarici İşlər Nazirliyinin bəyanatında qeyd olunur. Rusiya ümid edir ki, Azərbaycan Prezidenti İlham Əliyevin Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşü regionda təhlükəsizliyin təmin olunması və həyatın normallaşmasına kömək edəcək. Rusiya Prezidenti Mətbuat Katibi Dmitri Peskov jurnalistlər açıqlamasında belə deyib, bildirib ki, Türkiyə və Azərbaycan suveren ölkələrdir və əməkdaşlığın inkişafı üzrə öz suveren hüquqlarını həyata keçirirlər. Bakı ilə Ankara arasında münasibətlərin necə sıx olduğunu bilirik deyən Peskov, Moskvanın da həm Bakı, həm də Ankara ilə bir o qədər sıx münasibətlərə malik olduğunu qeyd edib. Ermənistanda müxalifət tərəfdarları küçələrdən çəkilmir. Bugün səhər saatlarında hakimiyyətdən narazı kütlə yenidən paytaxt İrəvanın 4 inzibati rayonunda yolları və prospektləri bağlayıb. Başnazir Nikol Paşinyanın istefasını tələb edən vətəndaşlar təhlükəsizlik qüvvələrinin dağılışmaq tələbinə məhəl qoymayıb. Ermənistan parlamentinin müxalifətdən olan keçmiş və indiki deputatları aksiyaçıları mülki itaətsizlik aksiyasını davam etdirməyə çağırıb. Nəticədə vəziyyətə müdaxilə etməli olan polis həbslərə başlayıb. Ən son məlumata görə asayiş keşikçiləri 168 nəfəri saxlayıb, onların arasında parlament üzvü Tadevos Avetsyan da var. Aksiyada saxlanan Ermənistan keçmiş prezidenti Robert Kaçaryanın oğlu Levonsa bir ay müddətinə azadlıqda məhrum edilib. O, 4 polis əməkdaşını döyməkdə ittiham olunur. Erməni polisi asayişi pozmağa cəhd göstərən şəxslərə qarşı daha sərt davranır. Baş prokurorluqda Qərbi Azərbaycandan deportasiya ilə əlaqədar cinayət işləri başlanıb. Ermənilər tərəfindən Qərbi Azərbaycan ərazisində qətlə yetirilən 216 şəxsdən 30-unun yaxın qohumları, eləcə də hadisənin şahidləri müəyyən edilərək dindirilib. Baş prokurorun müavini Elmar Cəmalov bu barədə məlumat verib. Milli Məclisdə Qərbi Azərbaycana qayıdış hüquqi aspektlər mövzusunda ictimai dinləmədə Baş prokurorun müavini Elmar Cəmalov bildirdi ki, ermənilər tərəfindən Qərbi Azərbaycan ərazilərində törədilən qətillərlə bağlı cinayət işi üzrə istintaq qrupu yaradılıb. Cinayət işi üzrə zəruri araşdırmaların aparılması, tarixi həqiqətlərin ortaya çıxarılması, Qərbi Azərbaycanda yaşamış, deportasiya və soyqırma məruz qalmış şəxslərlə bağlı bütün təsdiq edici materialların toplanması və əldə edilməsi məqsədi ilə əməliyyat axtarış fəaliyyətini həyata keçirən qurumlara tapşırıqlar göndərilib. 15 nəfər şəxsin isə Qərbi Azərbaycan ərazisində ermənilər tərəfindən deportasiya məruz qalarkən erməni əsirli şəxslər tərəfindən müxtəlif predmetlərlə döyülərək xəsarət almaları müəyyən edilmiş həmin şəxslər və onların qohumları müəyyən edilərək zərər çəkmiş şəxs və ya zərər çəkmiş şəxsin hüquqi varisi qismində dindirilmişlər. Baş prokurorluğu tərəfindən deməli, bu Ermənistan və onların havadarları tərəfindən törətdikləri cinayətlərlə bağlı beynəlxalq ictimaiyyətinə və məhkəmələrinə çatdırılması istiqamətində təkliflərin hazırlanması da istiqamətdə işlər aparılmaqdadır.
Qərbi Azərbaycandan deportasiya zamanı Ermənistan tərəfindən fərdi və ictimai təsərrüfatlar üzrə milyardlarla dollar həcmində ziyan vurulub. Bu barədə Qərbi Azərbaycan İcmasının sədri Əziz Ələkbərli məlumat verdi. Qeyd etdi ki, 1930-1940-cı illərdə keçmiş SSR məkanında repressiya və deportasiyaya məruz qalan bütün şəxslər və bütün xalqlar Stalinin ölümündən sonra Respublika Ali Məhkəmələrinin qərarları ilə bəraət alsalar da, təkcə 1948-1953-cü illər deportasiyasından zərər çəkən Qərbi Azərbaycanlılara hüquqi müstəvidə bəraət verilmədi. Deportasiya olunanların və onların varislərinin ata-baba yurtlarına qayıtmaq hüququ tanınmadı. Bu prosesdə 200 nəfərdən çox soydaşımız ermənilər tərəfindən vəhşicəsinə qətlə yetirildi. 400-dən artıq insanımız bədən xəsarət aldı. 300-ə yaxın yaşayış məntəqəsindən azərbaycanlılar qovuldular və bu zaman onlara fərdi təsərrüfatlar üzrə 2,5 milyard, ictimai təsərrüfatlar üzrə 17,5 milyard ABŞ dolları həcmində maddi ziyan vuruldu. 1987-1991-ci illərdə baş vermiş sonuncu deportasiya isə öz amansızlığı və qəddarlığı ilə əvvəlkilərdən bir o qədər də fərqlənmədi. Ermənilərə xas eyni vəhşi üsul və metodlardan soydaşlarımız sonuncu nəfərinə qədər Qərbi Azərbaycandakı ata-baba yurtlarından qovuldular. Mənəvi zərəri isə heç bir məbləğlə əvəz etmək olmaz deyə Əziz Ələkbərli vurğuladı. Millət vəkili Kamal Cəfərov isə bildirdi ki, Azərbaycan əhalisinin Ermənistandan zorla qovulması çoxsaylı fundamental insan hüquqları prinsiplərinin və beynəlxalq konvensiyaların kobud və çoxşaxəli pozulmasıdır. Bu dərin pozuntuları aradan qaldırmaq, zərər çəkmiş əhalinin hüquqlarını bərpa etmək və insan hüquqlarını ədalətə və bərabərliyə sadiqliyi təsdiqləmək üçün təcili və güclü beynəlxalq müdaxilə zəruridir. Şübhəsiz ki, geri qayıtmaq hüququnun təmin edilməsi, ədaləti bərpa etmək, sülh və barışıq əldə etmək üçün beynəlxalq səylərin də mərkəzində olmalıdır. Tarix heç vaxt unudulmur. Gec-tez haqq ədalət öz yerini tapır. İclasda əminliklə ifadə olundu ki, Qərbi Azərbaycandan qovulan soydaşlarımızın da hüquqları vaxt gələcək bərpa ediləcək. Şəlalə Ağaşirnova, Teymur Hüseynli, ATV Xəbər. Təəssüf ki, yol qəzaları can almaqda davam edir. Səhər saatlarında paytaxtın Sabunçu rayonu Bakıxanov qəsəbəsində ölümlə nəticələnən yol qəzası baş verib. Minik avtomobili ilə sərnişin avtobusu toquşub. Nəticədə 2 nəfər həyatını itirib, 1 nəfər xəsarət alıb. Zığ qəsəbəsi istiqamətində hərəkətdə olan Elnur Novruzovun idarə etdiyi Opel markalı avtomobillə Zığ qəsəbəsindən üzü Bakıxanov qəsəbəsi istiqamətində hərəkət edən Orxan Səfərovun idarə etdiyi 185 nömrəli xətt avtobusu toquşub. Hadisə hazırda dayandığımız Bakıxanov qəsəbəsi Sakit Qocay küçəsində baş verib. İddia olunur ki, Opel markalı avtomobilin sürücüsü ötmə əməliyyatını həyata keçirərkən qarşıdan gələn avtobusla toquşub. Qəzadansa geriyə sadəcə olaraq nəqliyyat vasitələrinin parçaları və ölən şəxslərlə yaralanan şəxsin qan izləri qalıb. Qəza nəticəsində Opel markalı avtomobilin sürücüsü Elnur Novruzov və sərnişin Gülü Əliyeva hadisə yerində dünyasını dəyişib. Avtobusun sürücüsü Orxan Səfərov isə xəstəxanaya yerləşdirilib. Ərazidə yaşayan sakinlər isə bildirir ki, bu ərazidə ilk dəfə deyil qəza baş verir. Kim necə gəldi sürür? Burada çox pis maşın sürülür. Ona görə də belə qəza, belə hadisələr qaçınılmaz olur. Radar sistemi yoxdur. Qoyulsa daha yaxşı olar. Burada heç bir zınaq zad yoxdur. Heç bir şey yoxdur. Neçəylə sürməlisən, nədir, nədir, həmişə qəzə olur. Özə çox sürətlə gedirlər. Hadisə baş verən vaxt 185 nömrəli avtobus nəzərdə tutulan marşrut xətti ilə hərəkətdə olmayıb. Faktla bağlı Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Məhəmməd Hacızadə, Əli Ələkbərov, ATV Xəbər. Kürdəmirin Çöhranlı kəndində Vüsal Zərbalıyevə məxsus ümumi sahəsi 140 kvadrat metr olan 4 otaqlı evdə partlayış baş verib. Nəticədə 37 yaşlı Vüsal Zərbəliyev və həyat yoldaşı 35 yaşlı Şəbnəm Zərbəliyeva müxtəlif dərəcəli yanıq xəsarətləri alıb. Onların 2 azyaşlı övladı xoşbəxtlikdən hadisə zamanı məktəbdə olub. Hadisə telefon adaptorunun partlamasının səbəb olduğu ehtimal edilir. Oğlan özü oturmuşdu burada, biz gələndə yanmışdı da, çağırırdı, onun qışqırığına gəlmişik. Qardaşımla birinci biz gəldik, çatdıq. Gəlin onda otaqdaydı, pəncərədən düşürtdü gəlini, sonra qoydu öz maşınımıza apardıq. Zərbəliyev Vüsal bədənin 60-70% hissəsinin 2-ci cüzdəcəli termiki yanıqlar diaqnozu ilə 1988-ci il təvəllüdlü Zərbəliyeva Şəbnəm bədənin
70-80% hissəsinin ikinci, üçüncü dərəcəli termiki yanıqları diaqnozu ilə xəstəxanaya daxil olmuşdur. İlkin yardımlar göstərilib, müalicənin davam etdirilməsi üçün Bakı şəhər yanıq mərkəzinə göndərilib. Vəziyyətləri ağır olaraq qiymətləndirilir. İntensiv leysan xarakterli yağışlar Astarada Pensər çayın yatağında suyun həcminin artmasına səbəb olub. Nəticədə rayonun Şiyəkəran kəndində çayın sol sahilində avtomobil yolunun kənarı uçub, çayın sol sahili evlərin 10 metrliyinə dək uçub. Ona yaxın ailə təhlükə ilə üzləşib. Ərazi aidiyyatı orqanların nümayəndələri Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Pensər çayın istiqamətinin dəyişdirilməsi üçün işlər aparılır. Qeyd olunub ki, əhalinin təhlükəsizliyi üçün yol bağlanıb, lazım olduğu təqdirdə sakinlərin təxliyəsi aparılacaq. Vətəndaşlara təhlükəli yollardan istifadə etməmək tapşırılıb. Ev təhlükə vəziyyətidir. Bax torpaq üzündən baş-başına uğulur, görürsüz, bax çatları görürsüz, fakt görürsüz də gözün qabağında. Yəni ev titrəyir. Mən üzr risk gəlirəm burdan keçməyə. 82 yaşım var, qoca kişiyəm. Xəstə adamım. Yolu su apardı, sel gəldi, su apardı. İndi yolum kəsilib. Yol yoxdur. Həkim çağıram, gəlmir. Xahiş edəm bir ancam çəkin, bu yolu düzəldin. Çay məcrasının tənzimlənməsi işləri aparılacaqdır. Layihə institutunun nümayəndələri də əraziyə dəvət olunmuşdur. İndi baxış keçiriləcək və ərazinin koordinatları ilkin olaraq foto şəkilləri götürülərək layihə smetə sənədlərinin hazırlanması üçün müəyyən tədbirlər görüləcəkdir. Gördüyümüz tədbirlər nəticəsində suyun məcrasının müəyyən qədər dəyişə biləcək. Narkotik vasitələrin dövriyyəsinin qarşısının alınması istiqamətində əməliyyatlar davam edir. Narkotik satan və alan daha bir neçə şəxs yaxalanıb. Şəmkirdə narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Samir Məmmədov saxlanılıb. O, narkotik maddəni Elpərəst adlı həmyerlisindən aldığını bildirib. İstintaq əməliyyat tədbirləri nəticəsində narkotik vasitəni 30 manata satmaqda şübhəli bilinən Elpərəst Mansurov da tutulub. O isə ifadəsində həm özü, həm də Samir Məmmədov üçün narkotik vasitəni Orxan adlı şəxsdən aldığını etiraf edib. Orxan Aliyev saxlanılarkən üzərindən və avtomobilindən marixuana aşkarlanaraq götürülüb. Samirin iş yoldaşı olmuşuq, bir yerdə işləmiş, əvvəllər istifadə eləmişik. Samir zəhvurdu, 30 manatlıq ot lazımdır. Özümdə yox idi. Orxana zəhvurdum, xahiş elədim. 30 manat verdim Orxana. Götürdüm, Samirə verdim. Rayon ərazisində keçirilən digər əməliyyat nəticəsində Orxan Ələddinli saxlanılıb. Onun üzərindən və yaşadığı evdən qurudulmuş marixuana götürülüb. Qazaxda İrandan gətirilmiş narkotik vasitəni qəbul edərək ölkə ərazisində çatdırılmasını təmin edən narkokuryer saxlanılıb. Cəlal Əzizov rayon ərazisində gizlədilən narkotik vasitəni nağd pul və bir miqdar narkotik vasitə qarşılığında ölkənin digər şəhər və rayonlarına aparmağa razılaşıb. Həmin şəxs saxlanılarkən ondan 2 kilograma yaxın narkotik vasitə və həblər götürülüb. İran vətəndaşı ilə vasitəsilə danışdı. Mənə dedi, get Qazaxa, Qazaxa həmdə mal var. Onu götürüb gələsən Sumqayıt şəhərinə. Dedim, əgə, dedim, pulum yoxdur getməyə. Taksi ilə gedəcəm. Dedi, pulum yoxdur. Dedi, sən ged ora, orada malın üstündə pul qoyduracam, sən verərsən ona taksi şoförünə. Faktlarla bağlı polis şöbəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Gülçin Aslanlı, Mələk İnqilablı, ATV Xəbər. Sabunçu rayonu Bakıxanov qəsəbəsi Aşıq Pəri küçəsində bir müddət əvvəl 7 mərtəbəli binanın 5 mərtəbəsi qanunsuz inşa edildiyi üçün sökülüb. Ancaq indi həmin tikilinin üzərində yenidən inşa işlərinə başlanıb. Sakinlər narahatdır, çünki həmin tikili onların evinə çox yaxındır. Mövzunu əməkdaşımız Elşad Feyzullayev araşdırıb izləyək. Sabunçu rayonu Bakıxanov qəsəbəsi Aşıq Pəri küçəsində yaşayan sakinlərin iddiasına görə yaxınlıqdakı 2 mərtəbəli evin üzərində bina ucaldılar. Çünki bir müddət əvvəl belə bir iş görülüb və sakinlərin şikayətindən sonra mart ayında həmin bina qanunsuz olduğu üçün sökülüb. Hazırda isə ərazidə yenidən tikinti işləri aparılır. Biz istəyirik ki, təmiz bir ekologiyalı yer olsun, ağac əksinlər, uşaq oynasın orada. Tikdik o boyda binanı, təzədən söktülər. Biz razı deyik tikindiyə. Sakinlər iddia edir ki, yaxınlıqda olan 8 mərtəbəli binada 2017-ci ildə qanunsuz olaraq inşa olunub və onların həyətləri daha da darılaşıb. Həmin binada yaşayan sakinlər isə əksini deyir. Qırmızı ev var, orada 3 mərtəbəli ev. O, bu binadan sonra tikilibdir. Mən bildiyim o evlərdir. O, digər evlər də sadəcə onların bəhanəsi oldu ki, mən əvvəl evimi falan qiymətə sata bilirdim. İndi bu bina uzalandan sonra evimin qiyməti düşübdür. Dövlət rejestrindən çıxarılmış sənəd var. Sabunçu
rayon icra hakimiyyətindən bildirildi ki, hazırda yaşayış olan 8 mərtəbəli bina qanuni şəkildə 2017-ci ildə inşa olunub. Həmin binanın yaxınlığındakı 2 mərtəbəli yaşayış evinin üzərində isə əlavə olaraq qanunsuz 5 mərtəbə ucaldılıb. Daha sonra qanunsuz tikili sökülüb. Binanın ilk 2 mərtəbəsinin isə rəsmi çıxarışı olduğundan ona əl vurulmayıb. Hazırda həmin ərazidə yalnız abadlıq işləri görülür. Əlavə bina tikintisi nəzərdə tutulmayıb. 2023-cü il mart ayından tikinti işləri, sökülüş işləri başlanılıb. Hal-hazırda təmir bərpa işləri həyata keçirilir həmin ərazidə. 2 mərtəbəli fərdi yaşayış evinin üzərindən sonradan bir neçə mərtəbə inşa olunmuşdu ki, bu da şəhər sanma normalarına uyğun olmadığı üçün rayon icra hakimiyyəti təşəbbüsündən sökülmüşdür. Elvin Mikayılov həmçinin bildirdi ki, həmin ərazidə bərpa işləri aparılandan sonra abadlaşdırılacaq. Ərazi isə rayon icra hakimiyyəti tərəfindən nəzarətdə saxlanılacaq. Elşad Bayramoğlu, Samir Göylərli, İsmail Əmirli, ATV Xəbər. Azərbaycanın yeni nəsil iqtisadiyyatı strategiyasının hazırlanmasına başlanıb. Strategiya 69 istiqamətdə iqtisadi artımı dəstəkləyəcək. Ölkəmizdə süni intellektin tətbiq edildiyi sahələr də açıqlanıb. Azərbaycanın yeni nəsil iqtisadiyyatı strategiyası 2030-cu ilə qədər dövlət, özəl və vətəndaş cəmiyyətini əhatə etməklə iqtisadiyyata töhfə verəcək. 9 əsas layihə və bu layihələr çərçivəsində 69 fəaliyyət istiqaməti üzrə Azərbaycanda iqtisadi artımı dəstəkləyəcək. Bu barədə yeni nəsil iqtisadiyyatda süni intellekt, çağırışlar və imkanlar mövzusunda keçirilən tədbirdə İqtisadiyyat Nazirinin mavini Sahib Ələkbərov məlumat verdi. Bildirdi ki, strategiyada müxtəlif sektorların rəqabət qabiliyyətini artırmaq, vətəndaşların xidmətlərə çıxışını asanlaşdırmaq, dövlət xidmətlərinin fəaliyyətinin təkmilləşdirilməsini təşviq etmək üçün rəqəmsal texnologiyadan geniş istifadə olunması əksini tapıb. Strategiyanın reallaşdırılması yeni dövrdə Azərbaycanda biznes transformasiyasının gücləndirilməsinə tutmuş, potensialın artırılmasına, 4-cü sənaye inqilabı texnologiyalarının geniş tətbiqini nəzərdə tutan model tipli müəssisələrin və yeni nəsil texnoloji mərkəzin qurulmasına, rəqəmsal əkizlərin yaradılmasına və lokal generativ süni intellekt təşəbbüsünün həyata keçirilməsinə, sahibkarlığın təşviq edilməsinə və əlverişli infrastrukturun dəstəklənməsinə qədər bütün sahələrdə inkişafa zəmin yaradacaq. Tədbirdə ölkədə süni intellektin tətbiq edildiyi sahələr də açıqlandı. 4-cü sənaye inqilabının təhlili və koordinasiya mərkəzinin icraçı direktoru Fariz Cəfərov qeyd etdi ki, süni intellekt futbol, güləş, judo və digər idman növlərində tətbiq olunur. Kənd təsərrüfatında dronların tətbiqi, elektron hökumət portalında asan login üzərindən üz tanıma və sistemə giriş imkanı da mövcuddur. SOKAR və digər sənaye qurumlarında, neft-qaz təşkilatlarında süni intellekt və robotlar vasitəsilə müxtəlif layihələr icra olunur. Gömrükdə məhsulların keçidiylə bağlı computer vision dediyimiz xüsusi kompüterlər və kameralar vasitəsilə məhsulların skan olunması və onların detallarıyla bağlı araşdırma işlərinin aparılması istiqamətində işlər gedir. Azərbaycan dilinin korpusunun yaradılması, çağrı mərkəzlərində süni intellekt vasitəsilə səsin tanınması, yazının tanınması və insanlara cavabın verilməsi və generativ AI əsaslı xüsusi mobil tətbiqlər vasitəsilə insanların sual verib onun əsasına cavab alması istiqamətində hal-hazırda işlər gedir. Anti-intisar nəzarəti və istehlak bazarına nəzarət dövlət xidmətinin rəisi Məmməd Abbas Bəyli bildirdi ki, dövlət satınalmaları haqqında yeni qanunun tətbiqi ilə gələn il yanvarın 1-dən dövlət satınalmalarının 100% rəqəmsal aparılması nəzərdə tutulur. Yeni qanunla tətbiq edilən rəqəmsallaşma dərin dövlət satınalmaları məlumatlarına əsaslanan alternativ, daha səmərəli və effektiv həllərin ortaya çıxması baxımından da faydalı olacaq. Zümrüd İbrahimova, Sənan Kərimli, ATV Xəbər. Xəbəriniz olsun ki, yeni mövsümə iddialı başlayan Azad Azərbaycan telekanalı növbəti yeniliyi tamaşaçılara təqdim edib. Bugündən həftə içi 5 gün efirimizdə Xəbərin olsun proqramı yayımlanacaq. Layihədə tamaşaçıları nə gözləyir? Bu barədə əməkdaşımız Turanə Tağzadə danışacaq. Bugündən Azad Azərbaycan telekanalının efirində yeni bir layihə start götürür. Aparıcılar Kübra Məhərrəmova və Sərdar Amin olan Xəbərin olsun verilişini izləyə bilərsiniz. Bu layihəni Xəbər şousu da adlandırmaq olar, çünki hər səhər saat 7:30-dan 9:30-a qədər aparıcılar gündəmdə olan mövzuları müzakirə edəcəklər. Eyni zamanda Xəbərin olsun komandasının üzvləri hadisə yerindən canlı bağlantılar eləyəcəklər. Peşəkar bir heyətlə gəlmişik ki, siz
sizi her bir haberden haberdar edək. Xəbərin olsun proqramı ölkədə və dünyada baş verən ən aktual mövzuları əhatə etməyə çalışacaq. Çox uğurlu olduğunu düşünürəm. Təbii ki, indi hər adam öz veriliş haqqında, aparıcısı olduğu veriliş haqqında bunu deyir. Amma bu göründü efirdə, bu bizə gələn, biz mövzu elan eləmişdik ki, mövzudan bağlı fikirlərini yazsın insanlar. Mövzudan çox verilişimizlə bağlı, bizlə bağlı çoxlu müsbət fikirlər oldu. Bu təbii ki, bizə böyük ruh verir. Mənə gələn rəylərdən, fotolardan, bizim hətta Xəbərin Olsunun WhatsApp səhifəsinə, şəbəkəyə yazılan mesajlardan görürük ki, bugün kifayət qədər uğurlu bir iş ortaya qoymuşuq komandamızla bir yerdə. Və nəyi bəyəndim? Onu bəyəndim ki, komanda pozitivdir. Komandanın qarşısında böyük hədəflər var. Əsas məqsəd Azərbaycan tamaşaçısının zövqünə və marağına uyğun xəbərlər təqdim etməkdir. Fərqi yoxdur, istər isti xəbər olsun, istər ölkədə və yaxud da gündəmdə baş verən hadisələr olsun. Onu gecədən səhərə kimi biz çalışacağıq ki, bizi izləyən bütün tamaşaçıların diqqətinə çatdıraq. Mən onu demək istəyirəm ki, əgər bir işdəki sevgi varsa, onun gecəsi gündüzü fərqi yoxdur. Rəqəmsallaşan dünyadakı proseslərdən, baş verən hadisələrdən zamanında xəbər tutmağınız üçün Xəbərin Olsun verilişi fəaliyyətə başlayıb, canlı bağlantılarla vətəndaşların şikayətini çatdırmaq, xəbərə çevik münasibəti formalaşdırmaq bu mövsüm bizim başlıca qayəmizdir. Xəbərin Olsun verilişinin baş redaktoru Yaqut Tapdıqqızı deyir ki, bugün xəbər bizim həyatımızın bir hissəsinə yox, elə həyatımızın özünə çevrilib. Ona görə də baş verən hadisələrdən tamaşaçıların anında xəbərdar olması üçün komanda səfərbər olunacaq. Bütün suallarınızın cavabını ATV-də biləcəksiniz. Hə, Xəbərin Olsun. ATV komandası olaraq bu mövsümdən etibarən dan yeri söküləndə tamaşaçılarımıza 2 saat ərzində xəbər şousu təqdim eləyək. Belə bir devizlə yola çıxmışıq ki, ölkədə, dünyada gecədən səhərə nə baş verirsə, tamaşaçının anında xəbəri olsun. Bu məqsədlə tamaşaçılarımızla da interaktiv əlaqə yaradacaq və onlar bizə bütün şikayətlərini, dərdlərini, səhərlərini, problemlərini yazacaqlar və biz bu məsələlərin həllində yardımcı olmağa çalışacaq. Xəbərin Olsun komandası tamaşaçılara dəqiq, obyektiv və dürüst olan xəbərləri çatdırmağı hədəfləyir. Bunun üçün də peşəkar komanda çalışır. Qeyd edək ki, daha öncə səhər proqramı ATV Səhər adlanırdı. Turanə Tağızadə, Şəhriyar Əhmədli, ATV Xəbər. Həmkarlarımıza bol uğur və tamaşaçı sevgisi arzu edirik. Sırada isə idman yenilikləri olacaq həmkarım Sənan Şəfizadənin təqdimatında. Mən sizinlə sağolaşıram, hər şey keyfiniz olsun, salamat qalın. Ümid mağazalarında payız endirimləri başladı. Şivak elektrikli su qızdırıcı 233 manat deyil, 199 manata. Neovod su qızdırıcı 110 manat deyil, cəmi 89 manata. Ümid, xeyirli alışverişlər. Telefon 890.